yaxınlarda özünə təmtaraqlı ad günü qeyd eləyən xatun Zala Nəsiminin qəzəlinə bəstələnən mahnı ilə daxil oldu. O, bu addım ilə kimə ismarış göndərdi? Zərfdən çıxan ad Rüfət Axundovu hansı addım atmağa vadar eləyəcək? Rüfət şərhi yoxsa cəzanı seçəcək? Aydın Sani ekskluziv klipini hər şey daxildə təqdim edəcək. Jurnalist İsa Şükürov gündəm yaradan xəbərlərin gizli tərəflərini Toliklə müzakirə eləyəcək. Öz fikrimizi bölüşək də. Hər şey daxil. Birazdan Xəzərdə. Sabahınız xeyir olsun. Cüməviz də ki, mübarək olsun. İnşallah düzdür. Dünənki ilə bugünkü havanın arasında dünya qədər fərq var. Dünən hava çox düzdür, biraz buludlu idi, amma yağış yox idi. Bugün yenə də yağış yağdı və yenə də səhər-səhər yolların kənarında ən çox da bu AA maşınlar var. Bunlara demək istəyirəm ki, siz ola bilər, gedib müdürümüzün dalıca gecikirsiniz. Kənarda yana bir ikisini çəkdim bugün. İndi efirdə göstərməyəcəyim, çünki efirdən istifadə edə bilmərəm, buna icazəm yoxdur, amma Instagrama qoyaram. Sonra sən müdürün səni işdən çıxaracaq ki, mənə Tolikin ağzına niyə salmışsan. Bir dənə keçdi ki, alə maşın, Heydər Əliyev mərkəzinin arxasında da qadın dayanmışdı. Bütün üstünü o qadının yaş elədi. Yəni, sən müdürün 5 dəqiqə, 10 dəqiqə geciksə, onsuz da əvvəl axır mitinini atacaqlar, çıxacaq işdən, amma o demək deyir ki, sən cəmaatı özün gecikib yatıb qalmışsansa, yol kənarında oturan diyanan insanları bütün yaş edə bilərsiniz. Biraz ehtiyatlı olun belə şeylərdə. Çünki bu günləri bir çox insanlar ictimai nəqliyyatdan istifadə edirlər və işə gedirlər, evə gəlirlər, uşaqları məktəbə aparırlar. Yəni, bunu eləmək olmaz. Ən əsas da ki, birinci özünüzü düşünün və fikirləşin ki, o insanlar sizə çox sağ ol deməyəcəklər. Bu günləri çox maraqlı qonaqlarımız var və 404-31-15 telefon nömrəsində zəng vurun, maraqlı suallar verin. Biliriz ki, xatun bu yaxınlarda ad gün eləmişdi və o ad gündə Nəsiminin pəncəyi şeş, məncə düz demişəm, çünki qulağımda sadında heç kim yoxdur, nə rahatam bugün. Pəncəyi şeş
mahnısını ifa edəcək yolda çıxıb girəndə. Bugün də Aydın Sani öz yeni klipi ilə gələcək. Ona görə də gəlin, vaxtı uzatmadan qonaqlarımız gəliblər bura. Qonaqlarımızı dəvət eləyim, ondan sonra da inşallah söhbətlərimizi davam eləyəcək. Qonaqlarımızın heç biri ifa ilə gəlmir. Siz ifa edin, Cahan qrupu da bilirsiniz ki, Türkiyədə də inşallah həftənin birinci günü burada olacaqlar, verilişdə də olacaqlar. Buyursun, ilk öncə sevilən ifaçı və dəfələrlə verilişimizdə qonaq olan Rüfət Axundov. Eşitmədi adını, məndən qabaq başlayırsınız ifa eləməyə. Rüfət Axundov dedim, eşitmədi. Həyəcanlanmışsınız sizə biraz. Buyursun Rüfət, xoş gəlib, səfa gətirin. Təşəkkür edirəm, çox sağ olun, çox sağ olun, xeyr olsun. Cümənin mübarək olsun, çox sağ olun. Sağ olun, sənə də cümənin mübarək olsun. Maşallah, köynəyin də qırağında rı hər. Qonaqdan bolsan, doğrudan eşitmədi yadımızı. Doğrudan, yox, deyəndə ifa başladılar, ona görə necəsən? Təşəkkür edirəm, mən ümumiyyətlə yalanı sevmirəm. Bütün havaları sevirəm mən. Çünki hər fəsində öz gözəlidir. Sən yalanı sevirəm. Yəni, heç yalan danışmamışsan güya. Hərdən olurum, nəyə görəsə. Ora bax, cəmaata bax. Hə, cəmaata baxın, problem yoxdur. Hərdən olurum, nəyə görəsə. İndi qanın zadın üstünü örtməyə də belə dağılmazdır. Vay, qanın üstünü Rüfət örtmək üçün olur. Amma növbəti qonağımız heç vaxt. Mən onu qalmaqalda görməmişəm. Çünki sən də görməmişəm, amma sən istər-istəməz salıblar. O bir söz var, dosta görə canından keçərsən. Çox sağ olun. Rüfət canından keçməyib, adından keçib. O yaratdığı Rüfət Axundov obrazı var ki, o obrazda Rüfət Axundov çalışıb ki, dostlarını heç vaxt pis ayağa qoymasınlar. Növbəti qonağımız da bugün növbəti dəqiqələrimizdə öz yeni klipini və o klipdə çox sevdiyimiz sənətkarımız Rasim Balayevın da səsini eşitmək və onun əslində, Aydın Sani ilə danışmadım, Ataşla danışdım. Ataş dedi ki, biz çox istəyərdik ki, Rasim Balayev də bu klipdə rol alsın, amma Rasim Balayevin səhətində biraz problemləri var, Allah can sağlığı versin və inşallah növbəti dəqiqələrdə baxacaq klipə. Buyursun Aydın Sani, xoş gəlib sevilən infarçımız və meykana və söz ustadı, xoş gəlib, səfa gətirir, buyursun. Xoş gəlmişsiniz. Xatun bayaq zəng vurmuşdu ki, ola bilər indi Yasamaldan gəlir də, bəlkə biraz tıxac ola bilər. Olar, hə. Necəsiz? Şükür, siz necəsiz? Hər şey, şükür Allah, siz yaxşı olanda yaxşı ol. Cümləmiz də mübarək olsun. Bağlam sizinlə, gözəl gündə, yaxşı gündə. Doğrudandır. Aydın, bax, niyə görə sən Nəsiminin bu qəzəlinə müraciət elədin? Düzdür, mən axıracan qulaq asıb, baxmadım orada nədə, amma Rasim müəllimin səsini eşitdim orada. Niyə mən istədin Nəsimi ilidir deyə ona görə sonunda belə bir layihə edəsən, yoxsa fikirləşdin ki, mən də bunu eləyim? Deməli, biz əvvəla salamlayıram hər kəsi. Ümumiyyətlə, bu işdə bütün əməyi keçən Rasim müəllim, Elnur müəllim, əməkdar artistimiz, Firdos müəllim, Mahir aranjmançı, yəni Ataş başda olmaqla təbii ki, prodüsorumuz. Uşaqların hamısı əl qatdılar ki, həm birinci sahəmiz biraz ədəbiyyata yaxın olduğuna görə bizim boynumuzda bir borc idi bu. Yəni, ola bilər ki, hansısa bir ifaçı oxumasın burada, nə var ki, bu müraciət eləyə bilmir, ya eləməsin, başqa şey. Amma, yəni, bizdə var idi, içimizdə var idi, amma tək bir qəzəllə doymurdum. Orada istəyirəm, 3-4 başqa-başqa qəzəllər olsun, həm ritmik yeri olsun, həm Nəsimi özü biraz həm irfan şairidir, həm həqiqət axtarışında olan bir kəs kimi. Yəni, o çox genişdir, çox... Nəsimi, bax, belə şairdir, belə 700 il bundan qabaq yaşayan insan, bura bir əfsanə, yəni 7 əsr keçib də bunun üstündən. Siz dəqiqmi dediyimiz var ki, o deyir ki, məndə sığar ikən cahan, mən bu sığar, biri deyir ki, iki cahan deyir, biri ikən deyir, yəni bunu dəqiqləşdirmək olar, başa düşürəm, yazıblar, yazıblar. Amma tam dəqiqliklə bunu nə qədər siz, düz deyir, mənim bu sahəm deyir, durum indi mən bunu elmi tərəfdən bunu deyir. Amma yəni 700 il, bu 70 ildə deyir ki, deyəsən ki, 700 il bundan qabaq nə qədər dəqiq bilirsiniz ki, dəqiq və bunu, yəni kinoda da çəkilib ki, Rasim Balayev orada dərisi soyulur. Bu dəqiqmi bunlar olub yəni ki? Baxın, o dərisin soyulmaq 4-5 versiya var, yəni edam cəza növləri var. Amma dəqiqliyi ki, iki cahan, ikən cahan söhbəti, bəli, iki cahandır. Nə üçün? Çünki diqqət eləsək görərik ki, klasik şairlərimiz çoxsa dini tərəfdən. Yəni, Allahın bu, bəli, bu dünya, o dünya. Yəni, əlbəttə ki, orada Nəsimi, belə deyək də,
bir cahillik dövrü də var idi o vaxt ki, səhv anlamaqlar. Mollalar vaxtı idi o vaxtı, mollalar ona deyir ki, orada ki, bəs sən deyirdin ki, mən Allahla belə, bə niyə saralırsan, göyərirsən, yəni, bə, yəni bunlar nədən yapar? Mən prosto istəmirəm bugünümüzü buna geçir, amma bax, yenə də mollaların hamısı cahil adlandırmaq olmaz. O vaxt ki, onlarda bütpərəst mollalarımız da olur ki, bizim Kəbənin içində, məsəl üçün, baxmışsınız da, bütlər qoyublar, sonra gəliblər oradan, çıxardıblar onları. Amma sən məndən çox bilərsən bunu, çünki bunun içindəsən. Yox, mən indi dindən danışmaq mən istəmirəm. Amma bu bir yenə də fərziyyədir. Yox, həqiqət burasındadır ki, həqiqətən əgər o şair orada Allahın dilindən deyirsə, və bəli, iki vur iki, Allah hər iki cahana sığır, hər iki cahan Allaha sığar, amma Allah o qədər böyüdür ki... Bəndəyə sığmaz axı. Bəndə necə özünə deyir orada ki, məndə sığar iki cahan, mən bu sığanı. Onda demir, əstəğfurullah, Allahlıq fironluq eləmək istəyir. Yox, haqq mənəm, haqq məndədir deyəndə bu insan özünü nəzərdə tutmur. Allahın dilindən deyir. Məyər azdır ki, bizim şeirlər oxuyuruq ki, düz ol, belə yaşa, ədalət budur, haqq budur, düz budur, yalan budur. Onların dili, yəni Allahın dilindən deyilən bir şeirdir. Və səlam, yəni onun açması ilə oradadır ki, iki cahandır o, ikən deyil. İki cahansın. Yəni, maddələr, gördüm, yazdılar ki, güya ki, qadınlarda iki dənə bətində olur, nəmindən sonra hər əsə bir şey deyir. Amma mən düz onun kitabını oxumamışam, filmini izləmişdik, indi hər birimiz burada Nəsimin filmini özləb. Rasim Məlim Balayevin orada icra elədiyi rol hamı təsirləndirib. Rüfət, sənin repertuarında, bax, belə Nəsimidən yox, Rüfüzüldü olub, kimlərdən oxumusan? Nəsimidən. Nəsimidən oxumusan. Klip də çəkdirmişsən, yoxsa yox? Yox, çəkdirməmişim, sırf qəzələrini oxumuşam, lazım olsa oxuyorum. Oxumusan. Nə yaxşı, mən elə bildim ki, yox, qonağımız hələ gəlməyib, yox. Gələndə Dilbər, mənə buradan dinən. Aydın, ideya müəllifi, sən, Ataş. İdeya müəllifi, deməli, üzdə olan bir mövzu kimi, yəni rəhbərin diqqətində olan bir mövzu kimi yanaşmışdır buna. Amma burada tək bir, yəni mən deyim ki, bunu mən ağlıma gəldiyimə yox. Qəzəli Nəsimini. Musiqi özümün və orada da... Ölkə başlığımızın Nəsimi ilə elan eləmək, o demək ki, müğənilər sabah çıxıb desin ki, mən prezidentə görə bunu oxumuşam. Yox, bunu ilə, yəni bu etiyyə... Hər bir vətəndaş bu ölkədə özünə görə, öz sayəsində. Elza xanım bu yaxınlarda konsert verdi, çıxdı, deyək ki, mən konsert vermişəm Nəsimi ilə bağlı və xalq artisti adını çoxdan gözləyir. Yəni, bugün nəsə edirsə, bunu təmənnasız eləməliyik. Biz bugün gedib sənə aidiyyatı yoxdur, müğənilərə də. Bugün əsgər yanına gedirlər, gedirlər, şəhid ailələrinə konsert verirlər və düşünürlər ki, bunun müqabili, biz Allaha itayət siz edirsiniz, namaz qılırsınız. Allahdan nəsə, səfırla, mən devlət başını bir tutmuram, yox. Yəni, bugün biz qanunlar var da, bir var şəriyyət qanunları, bir də var Konstitusiya qanunları. Şəriyyətdə belə bir qanun var ki, qanı qanla da yumaq olar, düzdür. Amma sən indi götür, indi Allah eləməsin, məni biri vurub öldürsün. Mənim atam gedib onu öldürsə, desə ki, Quranda belə şey var, deyəcək, Allah canını sağır etsin o dünyada. Gedib 15 il türmədə yatkinən çıxarsan. Yəni biz əgər ora baxsaq, oradakı Allahın buyurduğu şəriyyətlə bugün yaşadığımız və devlətlərin qurduğu konstitusiyanın tam başqa-başqa, düzdür mü? Biz Allah da deyir ki, mərhəmətli ol, bağışda. Amma bugün kişilər var ki, arvatlarını, nə bilim, öldürürlər. Üstündə Xoşqələm xanımın yanına, məsəl üçün, bir xanım gəldi, bizə zəng vurdu. Kişi onu qeyri-qanuni nikahdadır, qeyri-qanuni, yəni zaks heç nə yoxdur. Amma benzin töküb üstə yandırıb. Bu, o demək diyor ki, indi düşünürlər ki, bu şəriyyətdə belə şey günahdır, qadın gelib zina edib başqa kişi ilə, özdəki kəbini yoxdursa, bu qadındadır günah. Tutacaqlar, indi o kişinin necə türmədədir. Düz demirəm. Ona görə də biz gəlir bir az o tərəfə getməyəm. Bugünləri sənə demirəm, ha. Məsələn, sən Floruxanla duetin çox xoşuma gəlir. Floruxanla salamlayıram. Salamlayıram buradan sənətkarımızı. Hansı ki, bu proqramda indi inşallah qismət olsa, ki, iki mahnı seçərik, bir mahnı seçərik, o çox xoş deyirdi, o fərək mahnısı var idi. Biraz, yəni özləyimdə ya, tərəddüdüm, biraz dinamikası, yəni çox aşağı bir şeydir. Amma o söz aşıqıdır, yəni musiqidən də başqa bir söz aşıqıdır. İnşallah indi onu da ifa eləyərik. Fələk bir gün oxuyacaqsa? İnşallah oxuyacaq. Onda gəlin indi elə aydın sahnədən, o mahnını elə istəyək elə, gözəl sənətkarımız Bəkimdə Floruxan durub baxır indi. Buyursun, aydın sahnəni ifa eləsin, sonra söhbətlərimizi davam, amma bir klip döyür də bu. Yox, yox. Fələk mahnısı gəlsin aydın sahnədən, növbəti dəqiqələrimizdə də Rüfətdən də ifa alacaq. Yorulmuşam, yaman gəlir, yuxum yavaş-yavaş gedim. Əcəl bugün də gəlmədi, çıxım yavaş-yavaş gedim. Nə xeyri durmağım belə, dönürsə göz yaşım selə.
verim onunla əl-ələ axım yavaş-yavaş gedim. Uyan məhəbbətin qəribəliklərin sevən ürək Ödər min illik əsrətin bir anlıq ehtiyacını Vücudu qəm, xəyalı qəm deyibdi dərdi dərdinə Adam qalır ki, hansı dərdin axtara əlacını Dedim yolundan eyleyim, biraz yubandırım seni Nə söz deyim, nə and içim, nə cür inandırım səni Qırıb bütün qürurumu düşümə ağın altına Nə iş görüm ki, neyniyim, axırda yandırım səni Biraz çəkülsə bəxtimiz, zərin tökülməz ilfələ Qədri səbr edib çəkə ürək bu ayrılıqları Nədən nəsibim olmasın vüsalı sevdiyim yarı Mənim nə bəxtimə yazıb fələk bu ayrılıqları Mənim sevincimin özü sevinci mənlə bölmədi Düşünmədim mi səndən ayrıqən məni həlak edər Heç olmasa yetişkinəm bu qəmli gündə dağıtma Nə düşmən olsa düşmənin qəmində iştirak edər Çəkülsə bəxtimiz zərin tökülməz ilfələ Nə qədri səbr edib çəkə ürək bu ayrılıqları Nədən nəsibim olmasın vüsalı sevdiyim yarı Mənim nə bəxtimə yazıb fələk bu ayrılıqları Sevincimin özü sevinci mənlə bölmədi Düşünmədim mi səndən ayrıqən məni həlak edər Heç olmasa yetişkinəm bu qəmli gündə dağıtma Nə düşmən olsa düşmənin qəmində iştirak edər Növbəti qonağımız gəlib, gəlin dəvət edeyim, çünki xanımdır, deyilməsin orada. Baxmayaraq ki, ad günündə ən tez mən getdim. Heç mən ad günlərinə gedən deyiləm, amma indi özümü böyük şey eləmim, getmirəm. Nə bilim, nəsə bu show biznesin bu veriş aparanı bəzi üzlərini görürüm. Ya Rüfətin yanına gedirəm, gedib oturam orada biraz, bir saat, saat yarım. Ya da ki, xatunun ad gününə elə bilim, getdi dedim və bu adamları 8-də dəvət edeyim. Gedmişim, görürüm, pənah da elə gedir oraya, buraya heç kim yoxdur. Mən gəldim, sonra Respublikamızın əməkdar ərsi Göyər xanım gəldi və gördüm ki, doğrudan da ki, ürək istədiyi insanlar dəvət eləmişdi və mənə elə gəlir ki, ən çox da qohumları da, hə, pənah? Ən çox qohum əqrəbə dəvət eləmişdi. Elə bilir ki, xatın qohumlarına söz vermişdi ki, bax, çağırıram sizamızı, gəlin, yeyin için, oynayın, gedin. Amma bugünlərdə xatundan həm maraqlı açıqlamalarım olacaq, həm də soruşacaq ki, niyə içəri girəndə
Nəsimin bu həmən qəzəli ilə girdi ki, yəni nə demək istəyir? Dedi ki, mən belə müğənniyəm ki, məndə hər iki cahan sığır, yəni mənə heç kim bata bilməz, bilmirəm. Sevilən ifaçı və hər zaman aktuallığını səmimiyyəti ilə qoruyan Xatun buyursun, xoş gəlib, səfa gətirir. Xatunu ad gündə ağlatmaq istədim. Uca yavaş-yavaş ağlayırdı. Niyam, Allah niyamı ağlatmasın. Allah niyamın anasına rəhmət etsin. Niyam girdi içəri, bu havanı dəyişdi. Xatunu ağlaya bilmir indi. Deyir, elə konsentrə olmuşdum, ağlayım, alınmadı. Xoş gəlmişsin, Xatun. Ağlatmağa gəlmişdim məni. Və elə bir söz, hərdən birdən belə də danışıram. Xoş gününüzə gələk, sabahınız xeyirli olsun. Günümüz xeyirli, uğurlu olsun. Amin inşallah. Bu üç gün hamı pozitiv olmalıdır. Çünki qoy filosof kimi də danışır. Şu, elə bir ki, ekstra sens, elə bir ki gözəl pozitiv auralar ötürməlisən, 10 il sənin həyatın gözəl ola bilər. Amin, ona görə istəyirdim, sevgi, məhəbbət, aşk, ruzi, bərəkət, sül, əminamanlıq istəyirik 3 gün. Hə, gözəl-gözəl şeylər fikirləşir. Hə, yalnız gözəl-gözəl şeylər. Əhvalım əladır. Toli. Bu sənin bürcü vaiddir yoxsa? Bütün insanlara aiddir. 3 gün elə bir ki, ötürülmə olacaq, səma ilə, elə bir göylə. İnoplasiyanlar bura öz mənfi şeylərini ötürəcək. Ona görə bugün robot gələcək bizim efirimizə. Doğrudan. Deyirəm axı, bu nə idi? Sən fikir ver. Doğrudan bugün robot olacaq və robotun sizə sualları olacaq. Deyir, Allah istəməsə yarpaq da düşməz. Qır olmaz, düşməz. Bax, Allah istəməsə. Vay, vay, xatun, mən onda negativ ötürüm oradan. Prosto tərsini olur. Mən pozitiv ötürürəm ora. Onlar mənə negativ ötürür. Yox, ola bilməz, öyle şey var. Onlar mənə istəmirləri yordu. O anca şov biznesdə ola bilər. Pozitiv ötürürsən. 3 günü pozitiv ötürürsən. Axşam toyun yoxdur xatın. Yoxdur toyun. Gedir Rüfətin yerinə xingal giyir, bir dağıtlı xingallar orada. Doğrudan gedir. Aydın işi olar məncə, aydın. O problem yoxdur. Bax, ona mənə söz verirsin, getməliyik. Gedirik axşam. İnşallah. Vəssalam, axşam biz oradayıq. Amma o kabinetdə yox, o kabinetdə rəyim sıxılır. Elə bir zindana salıblar adamı içəri. Belə olur, amma yox, bayıl qəşəyindir. Yuxarı. 404-31-15 tamaşaçılarımız zəng vursun, darıxmışam. Zəng vurun, məni çox tərifləməyin. Qonaqlarımıza sual verin. Xatuna, Rüfətə, Aydın Saniyə. İndi İsa gələcək, bir izlə İsa'yı da suallarımız olacaq. Amma istəyirəm Xatundan soruşayım ki, Xatun, alt gündə niyə düşündünüz? Bu pənahın, pələng nə idi? Pənahın ideyası idi, sənin ideyonu idi ki, bu o mahnı ilə girdin içəri. O mahnı doğrudan çox xoşuma gəlir. Demək olar ki, playlistimdə ön sıralardadır. Qulaq asırdım, nəsə belə o bu havada hiss elədim özümü. Son dəqiqədə biz dəyişdik mahnını. Əslində, başqa bir mahnı. Nə ilə girəcəkdin içəri? Əslində, öz mahnımla ad günüm mübarəklə girəcəkdim. Son dəqiqədə, yəni ki, o da yenə pənahın ideyası idi. Dedi Allah ki, sən pənahında saxlasın. Allah sən o başqa ideyalarda qorusun. Amma doğrudan da o gözəl əsərdir, amma məncə pis də alınmadı elə. Yox, qəşəng girdi. Prosto mən doğrudan gözləməzdim. Birdən məndə suyğar, iki xatun girir çəvirə. Bir dənə qılıncı çatmırdı xatunu, bir gəlsin. Haradasınız? Yox, da qırmızı paltar da giymişsin. Əslim elə bilirsən, kiməsə ismarış göndərirsən. Yox, nə ismarızı? Yox, ismarızı. İsmarış qutardı. Ucu telegram göndərirsən. İndi mən elə deməyəm, kimdənsə nəsə xoşum gəlmir. Mən ancaq o insanın üzünə deyirəm, sözümü də həll eləyirəm. Yoxsa bunu efirə gətirmək, eləmək, ay tolik. Yəni ki, ona görə mən orada ismarca, sadəcə məncə qırmızı giyməyim, taxta çıxı, həmən gün mənim idi deyənə. Mən elə gəldi ki, mən nə istəsəm eləsəm, yəni insanlar məndən bunu qəbul edəcək. Xatun, amma televiziya tamaşaçıları bunu bilmir bəlkə, mən bu sualı sənə verməliyəm. Sənin ən şad günündə evladın yanında yox idi. Və bu, dedin ki, bu sağ olsun jurnalistlərimiz ki, o qədər bu ailə, məişət problemlərini qabartıblar. Müğənninin oğlu belə, oğlu belə. Oğlum hətta anasının şad günündə, ana səni sevirəm, gecə ona tort da eləmişdi, güllərlə, satlarla, mənim xoşuma gəldi. Bu da ki, ana çəkmir onu buradan çəkir, deyir, sənə qurban olum, atam. Ay, sənə qurban olaram, mən gedir yanım. Yəni, bugün gör nə qədər bəzi müğənnilərin evladları valideynlərindən usanmır, yox. Amma sosial şəbəkədə nə yazdıqlarını insanların bildiyinə görə istəmirlər ki, onları tanısınlar ki, mən xatunu oğluyam, mən flankəsini oğluyam. Yəni, bu əslində sənin üçün bir ana kimi əslində bu pis oldu ki, evladın da olardı yanında, baxmadı. Əlbəttə ki, hamını əltə balaşmaya dedi ki, ay qız, bir dənə uşağım var, niyə olmasın yanında da. Özün istəmədi? Özü istəmədi. Həm də bilim ki, gəlsə, gəlsə ora. Yəni ki, bu dəqiqədə son anlar, yəni ki, həm əskərlikdən gəlməyə filan, elə bil ki, imaraq dairəsində olduğuna görə gəlmədi olub. Bildim ki, çəkəcəklər. Hətta, necə deyim, elə insanın öz yaxınları elə çəkir də adamı. Çəksin, versin, şovun yüzsə. Yanında agent oturub burada.
Su. Gəlib orada. Qeybdən gələn səs. Bu qara gün gəlib mənə İraq qara günə qalmasın deyin də mənə bəs. Qeybdən səs gəlir. O gülməkdən yoxdur da. Amma onu deyim ki, Allah bütün balaları saxlasın. Bir dənələr də, min dənələr də. Onu demək istəyirəm ki, istəyərdim əlbəttə ki, o da mənim xoş günümü görsün. Çünki çox gözəl bir məclis idi, ailəvi, qohumlar. Amma mən istəyərdim yəni, evladım yəni, olsun orada. Pis oldu, bir... ana kimi doğurdum. Həmən yerdə mən ona bir şey etdim, pis oldu ki, baxmadı uşağım. Yəni bu da bəzi jurnalist yox, onlar jurnalistikadan uzaqda maqazinçi. Onların yazmağı ki, xatunun özü boyda oğlu var. Nə bilim nə var, indi bir də girib oraya gəcək ki, hə, anası oynayır, oğlu da belə. Ona görə bunların qabağını almaq üçün ona xatun görə, qoruyur onu. Ona görə həm də ki, yəni oxuduğu məktəb olsun, institut olsun, biz orada şey eləmədik də. Çünki doğrudan da orada ona problemlər yaradardı. İclaslara həmişə anam gedib. Yəni sırf anam onu. Sən gedmə. Vay, məhrum oldun. Sən məhrum eləyiblər ki, belə şeylərdən. Mən ümumiyyətlə hamısından məhrum oldum. Əslində o mən həmişə Nərgiz deyib, ana da deməyib. Uşaqlıqda mən ona demişdim ki, mən Nərgizdir. Amma yəni indi mama deyir mənə, sağ olsun. Amma yenə də mamam baxdığına görə burada anamı salamlayıram. Heç nə olmaz. Arvadalar arvadın anasına, qaynanasına mama deyər. Nə rahat olur. Asla. Qoymaz, Asla. Amma gəlin növbəti qonağımızı çağıraq. Dostumdur. Demək olar ki, 24 saatda, heç olmasa 4-5 saatımız da olsa bir yerdə otururuq. Görüşməsəydə telefonla danışırıq. Və mən düşünürüm ki, mənim şov biznesində çox az dostlarım var. Barmaqla sayılasıdırlar. Onlardan deyilə biri İsa Şükürovdur. İndi Əfruzə burada çoxdan da gəlmir, başı qarışıb xeyir işə inşallah. Amma dostlarım var və şovbiz sahib olmayan da dostlarım var. Amma nə yaxşı ki, sizinlə dostluq edirəm və nə yaxşı ki, bir-birimizi anlayırıq. O da məni anlayır, anlamayan da ho-ho-ho, belə edirəm onu özünə gəl. Buyursun, Show News saytının, səhifəsinin və verilişinin həm aparıcısı, həm layihə rəhbəri İsa Şükürov dostumuz. Xoş gəlib, səfa gətirib, gəl. Nənəsi o gün görüb mənə papaqsız bir evi, papağını da çıxardıb. Papağını da çıxardıb. Neyiniyim? Nəvən kimi ho-ho-ho belə gülüb. Xoş gəlmişsən. Sabahınız xeyir. İsa bizi başa görür bizi. Yəni eşitmir amma görür, hə? Görür, eşitmir, zəif eşitir. Zəif eşitir. Ona görə qışqırırsan. Cəmaat da yazır ki, niyə qışqırırsan bu arvadın qulağına? Deyim, ona görə qışqırırsan, hə? Eşitmir. Allah can sağlığı sağ versin. Çox sağ ol. İsa ilə nəfəs alır. Üzərini yandırır televizorda görəndə televizorun üstünə. Yəni... Amma İsa da onu necə... Yəni ki, belə cavan olasan, yəni ki, onun elə qədrin biləsən. Bilsən niyə? İsa anasının gənc yaşlarında itirdi. Ona görə anasının iyini, anasının qoxusunu ondan alır da başa düşürsəm. Allah sizi bir-birinizə çox görməsin. Allah can sağlığı versin. Çox şirin nənədir. Rüfət, bax sən dedin... Mahallardan, amma sənə bir sualım var. Buyur əzim. Xatirə İslamla duetin olub, sənin çox duetlərin olub belə, amma nədənsə Xatirə son zamanlar və Vasif Məhərrəmliyini oxumağa başlayıb, yəni çıxdı, deyir ki, mən daha oxumayacağım heç kimdən, amma oxudu. Sən də xatunla belə qərarlaşdırdın ki, duet oxuyasan. Bu nədən rəli gəldi? Çoxdan qərarlaşdırmışdıq sözünüzü. Çoxdan qərarlaşdırmışdıq. Bugünə təsadüf olundu ki, yəni Saxadoş Yələ xatunun ad gününə sürpriz olaraq olsun. Amma sözünüzü bilmirdim ki, yəni klip hazırdır Xatunun ad gününə sözünüzü. Doğrudan bilmirdim. Amma bilirdi ki, bu yaxınlarda inşallah işığınızı görəcək. İlk öncə Pənaha da əziyyəti olan hər kəsə, İlhama da təşəkkürümü bildirirəm. İlham Yaşaroğlu. İlham Yaşaroğlu, hə. Belə baxırsan, asan bir şey görsən, amma iki gün əziyyətimiz çəkdi bizim heyət. İzləyəndən sonra yəqin ki, deyərsiniz. İnşallah. İlhamın dünən ad günü olub. Mən təbrik eləyəm İlham Yaşaroğlu. Allah sənə can sağlığı versin. O gün olsun Yaqubun toyunda inşallah. İnşallah. İsa, bax, bir jurnalist kimi sənə sual verim. Həm də maqazin verilişini, layihə rəhbərlik. Bugün kimlərin dueti maraqlıdır? Bax, mən sənə deyəcəyim A variantı Pərvizlə Türkan, B variantı Xatunla Rüfət, A, B, D, D variantı Vasif Məhərrəmli, Xatirə, Röya Mir Yusif. Sonra kimlər oxuyur duet çox vaxtı? Vəssalamda elə belə oldu. Yəni, bunlardan başqa duet var. Yəni, Aydın Sani Flora xanım onu demirəm. O indi oxunub, o başqa. Türkan Pərviz çox aktual bir duetdir. Yəni, reallığı danışmaq lazımdır. Bir-birlərinə çox yaraşmaqdan da başqa, mahnı ritm baxımından millətə, insanlara daha yaxın bir janrdadır. Yəni, rəqs janrındadır. Baxış sayılardır, göz qabağındadır. Yəni ki, çox sevilən duetlərdir.
Xatun xanımla Rüfət bəyi biraz müqayisə eləmək, birinci duetləridir. Yəni bunu qıyas müqayisə eləmək mümkün deyil. Yəni sən bunu paylaşdın, çoxları paylaşdı. Səncə bu maraqlı oldu mu, yoxsa yəni ki indi klipin biz mən görməmişəm klipin, yalan deyirəm. Amma Raminlə olan klipi Xatunun çox maraqlı oldu və ismarışlı oldu. İynə məsələsi, söhbət biraz fərqli idi. Yəni rep idi, daha çox atmacalı sözlər. Show biznes aid idi. Burada Pənahın musiqisidir. Mən bilirəm Pənahın debüt işi də bu yox. Pənahın musiqisidir. Musiqi Pənahındır. Ay qardaş, sən nə edirsən? Bu montajordur, bu prodüsordur, bu nə bilim təşkilatçıdır, bu nə bilim mahnı yazır. Valla mən bu qədər iş bacarmaram edeyim bir yerdə. Şövləsi də var da. Ayda, Pənah fəxr eləyirəm də səndən. Doğru fəxr eləyirsə Pənahın. Pənahın mənim, canım mənim. Bəli, sən gül qurban olum, gül, sənə qurban. Gəlin, Rüfətdən bir ifa alaq. Sonra burada, inşallah... Onları göstərin, gülürlər. Onları göstərin, gülürlər. Gəl, çəkinlər. Məni yox. Xatun, inşallah ki, Rezda Allah səni burada güldürər. Mən elə bildim, ora mən eləyəcəksən. O, eləyəcəyəm. Hələ deyən, hələ səni burada güldürmək, ağladmaq, polları sildirmək, patologun sana tozunu aldırmaq. Buyursun, Rüfətdən ifa gəlsin. Qəlbim həsrətlə yandı, rəyim nədən dolandı, ilk görüşə gəlmədim. Axar sular dayandı, qəlbim həsrətlə yandı, rəyim nədən dolandı, ilk görüşə gəlmədim. Qəlbimdə xoş umutdum, ateş idin soyutdum, öz vədini unutdum, ilk görüşə gəlmədim. Xoş umutdum, ateş idim soyutdum, öz vədini unutdum, ilk görüşə gəlmədin. Gelmedin, gelmedin, gelmedin.
Bu cahana sıhara gedirsən qayıt dala xatunlar xatunu gövər la məkan mənə gövər məkan bəli öz aramızda deyim rəhmətli İlhamə Quliyeva sağ olsaydı hamı onu parodiya eləyirsa deyir o gün də sizi gördüm İlhamə bir də söz İlhamə xanımın yanında mənə qədər kim olub xanımla heç yanında yanaş olmayasa ya da hə mən o canım mənimə Mən onun yanında olmayanlar, onlar da deyir, canım mənim, canım. Ay, bala, onun yanında mən olmuşam. Tolik tanış eləyib, bizi sağ olsun. Yox, amma indi yanına olmazdır. Tanış eləyib, elə bir eləməmişəm. Mən onun üzünü eləyirdim. Mən onu xatıram, əşədimişəm, məni parodiya eləyibsən. Yuxuma girib? Yox, yuxuma girməyib, həyatda mənim. Heç girib eləməyib yuxuma? Girib yuxuma. Nə deyirdi? Vallahi geri yoxuma. Dedi ki, səni öz yerimə görürəm burada. Bir dənə rəhmət aparır, Quranan dostu. Aparır? Hə, aparır, vallahi. Doğrudan aparır. Mən ona rəhmət də oxuyuram. Qulaq asır, heç də demir sən üçün. Demir ki, səni öz yerimə orada qoymuşam saat. Yox, hayır, neyimə lazımdır. Bəzilər çıxıb deyirdi, axı ki, İlhamə Quliyeva yuxuma girib deyib ki, notariusda qoymuşam ki, şov bizdə yerimiz sizə vermişəm. Yox, yeri onların olsun. Mahnılar da mənim olsun. Oxumusan heç mahnısından? Yox, oxumamışam, o aranjmandadır. Hansını oxumaq istəyirsən? Dünya sevgisiz, eşqsiz olmasın, hər güldən, çiçəkdən sevgi duyulsun. Yaxsın göylərdən sevgi yağışı, dünyanın üzündən kədər yuyulsun. Gəl görməyə, gəl. Gəl, gəl, ay gülüm, gəl, gəl, bunları qarışdırmayın. Psixoloji problem yaşayıram hal-hazırda. Son günlərimin problemini yaşayırsan. Yox, bunlar. Canım xatın. Çeyləmə, orası naqsat koyma. Yanında da əvvəl papuqay olur deyə pul verirdim, çıxardı da şeyin içindən. Güya o nə çıxardırsa, o yadındadır. Güya, hə. Türklər əlində çıxardı. Sən cazı naqsat koymamışsan. Allaha and olsun. Əgər mən bunu adları yazmışam, amma azad bunları bir-bir konvertin içində qoyub. Bəlkə bir adamın adını 10 dəfə yazmışsan. Yox, əgər o burada qalacaq, birisindən rüfət oynayacaq. Narahat olmayın. Daha? Aydın sahəni biraz sakitli inanmıram, cəza eləyər məncə.
Allah haqqı yox. Gör məni qıda andışdırırsınız. And olsun mənim o sponsorlarımı kağızına mən elə yazmışam ki, azalmasın. Buyur. Buyur. Seç. Ürəkli ol. Ya Allah. Qışar. Ey dili qafil. Özüm açın. Aç. Ay Allah. Aç o zərfi. Və... Ay can. Ay evdim. Ay. Bunu göstərməlisən. Bak görürsün mən nə qədər. Birazca da döz. O qədər sevir ki, sən onu parodi edəndə. Ya mən onu sevirəm doğrudan. O da səni sevir də. Ya o, amma mən onu sevərək parodi edirəm. Mən bilirəm, sən heç kimi sevməyərək eləmirsən ki. Amma sevir. Sevməyərək sən burada hindirəksə oyunu oynayarsan. Nəşə oynamıram. Sən şpagat açarsan. Yox, şpagat o qədər. Xumar xanım Respublikamızın əməkdar artisti və... Buradan salamlayırıq. Burada salamlayırıq. Xumar xanım indi yatar önce, baxmır o mənə. O deyir ki, mən səhərlər dura bilmirəm. Ona görə 2 il yarımda efirmə gəlib çıxa bilmir. O deyir, mən səhər verişim vaxtını dəyişdir. Xatun, Allaha and olsun, 5 dənə komik. Xatunun mobilin telefonunu Dilbər, zəhmət olmasa, Allahın pənahında olan pənahdan alın, gətirin, qoyun bura. Bəlkə həm də yazacaq. 5 komik var, 5 komikdən istədiyini seçirsən, hansı nürəyi istəyir? Allaha and olsun, bilmirəm. Bir də cəmat deyir ki, mən burada nəsə göstərirəm. Yox, vallahi billahi də bilmirəm. Hə. Gətirin telefonu. Yox, pənah, belə şey yoxdur burada. İndi mühafizəçilərə deyirəm, çıxardar sən yağışın altında qalarsa bayırda. Bura sənin üçün ABBG-də deyil. ARB-də yazarafat elədim, ABBG-də. Yıqılı mənə, operasitə. Buyurun. Bəs dər, yəni. Aç. Bunu xumar. Bunu vallahi yazmalısan. Bunu mən yaz. Bu ya yazmalısan ya cəza eləməlisən. Amma hamı bilir ki bu bir oyundur. Yəni oxu bunu amma nə yazdı burada? Ay la mən. Oxumalısan. Əslində bu sözü mən başqa yəni ki müğənnilərə belə başqa adam çıxsaydı. Yaxşı da yaxlama gedən çox oğlan. Bəlkə bir dənə başqa. Yox yox burada burada ikinci dəfə şansınız sunun yoxdur. Lotereya deyir ki pozasan burada təzə. Ay da bunu elə yazardım oradan o bətheybət çıxıb bətheybətlər çıxsaydı. Hə yazıqlar olsun onlara. Oku. Heç vaxt səninlə məclislərdə üz-üzə gəlmək istəmirəm. Özünü biraz ağır apar. O ilə ağırdı da. O özünü bəyəm necə apardı? Yox, indi mən bu indi Xumar xanımın bəxtinə bu düşüb də. İndi burada belə bir şey yoxdur ki, ikinci dəfə bəxtlisin deyəsən. Telefon gəlsin studiya, yoxsa cəza. Cəza. O cəza mən yumurta zad içəm. Yox, burada ondan pis də var. Yumurta ilə toy. Nadir o gün burada Nadir o kuluşu tildən üstə çıxır. 10 dənə istiyotu yemişdi. Nadir belə yedir ki, Nadir Hoca beni su da içməyə qoymurdu. Mən əzazürəm. Qoy zarfatsın cəzasını mən çəkim onlar elə. Dostumu yerə. Yox, sən az özü onun bunun yeri. Sən ona görə elə cəzasını çəkmişdin. Gedmişdin də bilirsən də Hövsan tərəfə. Yox da mən yazıram bunu ora. Tələ çıxıb bunu. Yazıram. Yazırsan, xatın telefonunu götürsün. Mənim ürəkli xatırım. Bir də oradan nə? Xatın özü Instagram səhifəsi ilə silmə 24 saat olmaz. Bəli, bu oyunda heç kimi düşmandır. Bu sənin padrugondur, hindir əkslərinin. Mahir ifaçısı Aksan Rəsulov. Aksan ayı nə olub ki, maşallah. Ən gəşən rəqqası Aksanadır. İndi də aktris olub, canım mənim. Hə, məsələ edir ki, indi olub yəni. Hindistan dilini bilmirsən, hind dilini. Hə, boşum. Xumar xanımın bir dəqiqə son videosu var. Nə bilirəm, tapdıq, adım bilirik, qurban olun. Bunu da ki, maşallah, Xumar xanım bu qədər tez-tez girir ora. Tak elə Xumar xanımı. Yox, tak elə. Tak. Xuxu. Yox, cuma yox. Cuma nədir? Cuma namazı. Cümənüz mübarək olsun. Amin. Xuxu. Amma yazmağa sallanır. Yazırsan. Heç vaxt, eyni, bax burada necə, heç vaxt səninlə. Silmək olmaz, ha, pənaf. Biləsən, qollarımı qıraram. İsanın verişlərini montaj edə bilməzsən. Abi, olmaz. Sən mənim həmkarımsan, haqa. Heç vaxt səninlə. Məclislərə. Məclislərdə üz-üzə gəlmək istəmirəm. Nərdə? Məclislərdə? Üz-üzə gəlmək istəmirəm. Ay, mama. Xumar xanım bağışlayın da. Allah bağışlasın, deyir orada özünü baxın. Üz-üzə gəlmək istəmirəm. Matan, Matan, Xumara xanım, bəlkə Matan baxır bizə. Matan, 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 Matan. Akuda Matatadır o, Makanadır. Özünü biraz ağır apar, smiley qısat qoymaq olmaz. İstəmirəm.
nöqtə özünü özünü biraz bir az ağır apar. Xumar xan düzü mənim bir işim çıxmış, çıxacaq nənənin bir işini orada mən heç xatından gözləməzdim. Xatın özünü biraz bir dənə zəhmət olmasa özünü ağır apar. Özünü Qüzur eynə yazılır, ağır apar, nöqtə. Sizə bunu göndər. Nöqtə neçədə? Adı üç dənə lap istəyirsən qoy, beş dənə fərq yox, paylaş. Sö, finiş, getdi. Bəli, getdi. Bax, bəli sana. Sağ olsun, xatın balalarımın toyunda gedginən inşallah otur, heç kim buna baxmayacaq, nə rahat olun. Mən o yumurta, buranın polun silməyə zada halım yoxdur. Özəcə, koda bas, koda. Sənə nə var ki? Ay Allah, aydın, aydın. Deməli, şey gəlmişdi verişimizə. Akşın Fatih. Telefonla neyinib? İnstagramdan da gedəndə gerək üzünü görsünlər. Sonra açılsın ki, İnstagramda yazmaq. İraq olsun. Sabah birdən nəsə olsun, indi bu gözü yumulub, necə açılacaq telefon? İraq olsun. Gör nələr var imiş. Mən bilmirdim. Rüfət, doğrudan bu dost fəşanlıq nə deməkdir? Səni burada anlamıram. Aydın, düz demirəm. Mənə gəl ki, show biznesdə dostluq necə olar? Məsəl üçün, bilməzsən, xatun toy götürər və qəflətən bir İraq olsun, işi düşər, ya da xaricə gedməli olar. Toy gəlsin, deyək ki, Rüfət olmalıdır. Rüfət jest edib, gedər onun yerini oxuyar, havayı pul almaz. Nəsə, amma belə şeylərdə mən eləyim cəzanı, kimsə nəsə söhüş söhüdü, kimsə kimisə vurdu, mən giyim qabağa çıxıyım, mən eləmişəm. Mənəm. Yəni, bunlar lazım deyir məncə, Rüfət. Çünki qədrivi bilmirlər. Oyundur, yəni. Yox, Rüfətin yerini olar mən danışırım bir dənə. Olar, sən hamı yeri danışırsın. Rüfət bu şov biznesdə güvəndiyim tək insandır ki, bu insan o qədər mərd insandır. Həm səhavətlidir, əl açıqdır, həm də sözün üstündə duran. Əl açıqdır, əl açıqdır. Hamıya, bax, bu şov biznesdə az tanınmış insan var, bax, ona da hörmət eləyir. Biz, məsəl üçün, bu klip əsnasında da hər dəfə elə bir onu kəşf eləyirəm. Bu insan, nə bilim, bəlkə də onun haqqına girirsən, İraq olsun, mən girmərəm. Amma o onu dilinə alıb deyən adam deyir ki, Arxatun, burada mənə niyə görə belə elədin də? Onu heç vaxt görsə də var, o heç vaxt o sözü deməz. Mən Rüfətin anasını buradan salamlayıram. Allah can sağlığını verir, sənlərini öpürəm. Bu yaxınlarda evdəkilərə salam, Xatirə İslam, Vasif Məhərrəmli gedmişdir Rüfətin evinə. Anası məlumətdə bilir ki, Rüfətin gəlmişdi məktəbdən, oturub o qədər gəlin haqqında gözəl sözlər dedi. O qədər dedi ki, ay Allah, Rüfət mənim, anası biraz düzdür, Bakılıyıq da indi, ürəyət deyir ki, mən ona dedim ki, ay oğlum, filan kəs səni istəmir. Deyirəm, amma nə rahat olma, qoy istəməməyin də olsun, qoy mən öz mərdliyimi eləyim. Aydın, səndə də belə olur ki, hiss edirsən ki, bu adam səni sevmir. Xatun indi xanımdır, ürəklidir deyə o... Bir istəyirəndə ona söz deyir də, məsəl üçün. Mən məsəl üçün məclisə girirəm, nəsə söz verməyin, indi gəlirlər, mənə örmət edirlər ki, bir dənə sən də danış. Görəm kimsə əl çatmır, deyirəm, əl çalmayan əlləriniz ilə əl çalan əlləriniz qurursun inşallah, görəmcə belə qal. Çünki onsuz əl çalmırlar mənə. Amma sən hiss edirsən ki, bu adamın sənə qarşı negativi var da, amma üzvə bildirmir. Bilirsən, ona deyirlər, insani sifətlər var, bu şücayət sifətidir. Mən bilirəm sən mənə sevmirsən. Bilirəm, mənə qarşı işlər aparırsan. Yox, mənim sənə hürmətim var, can. Malı-mala qatım. X bir adam. Amma mən səni əzədə bilərəm, məhv edə bilərəm, sadəcə olaraq heç nənəmirəm. Bax, bu mənim şücayətimdir. Yəni, cəsarət başqa şeydir ya. Deyər ki, filan kəs şücayətdir, cəsarət, bunlar başqa-başqa şeylərdir. Mənim sənə gücüm çatır. Yəni, həcmcə qalsaq, 100 mənəm, 2 sənsən. Əzərəm səni, yenə edirəm də o güc varsa tətbiq eləmək, hamısını səndən üstün gələ bilərəm. Yalnız eləmirəm. İsa, bəs müğənilər varmı ki, sən hiss edirsən ki, bunlar bir-birinə limon edirlər? Amma yalandan el gözünə, necə deyim sənə, yalançı dostluqlar, yalançı bir-birinə yazışmalar. O qədər olub ki, məsələn, müsahibə alan zaman, hətta müxbir çalışdığım vaxtları xatırlayıram da, müğənilərə yaxınlaşırdıq, sual verirdi bir həmkarı haqqında. Mikrofonun qarşısında artıq, çünki bir neçə sualın ortasında sual verəndə pəhbəhlə danışır, pəhbəhlə danışır. Allah, kameranı söndürək ki, bura Allah vurmuşdan deyir. Niyə sual verirsən, başlayıb dalga danışmağa. Necə? Yox, xatun. Yox, xatunu yox. Amma belə müğənilər də oradan çoxdur show biznesdə ki, bir-birinin mikrokamera qarşısında tərifləyir, kamera sönən kimi müxbirə qayıdır ki, zəhləm gedir ondan, bundan niyə mənə sual verdi, xayiş eləm, bunu efirə verir. Tamaşaşımız var bayaqdan, heç kimi qoşmadı. Onda Rüfəti alaq, nə oldu? Yox, yox, yox. Hə, gözləməyib, əbi yoxdur. Onda Rüfətdən bir ifa alaq. Bir deyək, Rüfətdən ifa alırıq. Necə olur, bugün 2-2 tək oxuyurlar. Biz elə danışmamışdı axı. Yaxşı, qoyun mən oxuyum. Rüfət oxuyub da bir dənə. Duetimizi oxuyun.
Hə də biz ikinci boksa tək oxumalıdır Rüfət. Sən neyirsin? Yox, gəlin elə duetlərini verir. Bayaqdan cəmaat gözlüyü Xatunla Rüfətin duetlərini verir bir yerdə. Həm klip geçsin, həm də duet geçsin. Sonra bu haqda danışacaq. Olar? Buyurun. Sənə qədər. Buyur. Xatun və Robotnik. Hə, xeyirli olsun. Əyləş, Rüfət, əyləş. Baş üstü. Prodüsür istəmirsən, robot prodüsür. Olar. Toyda kim var? Oynamasız hamımızı gülləliyəcəm. Hamı dursun ayağa. Xatun, bu günləri robotumuzun sualları da var. Əvvəla demək, gəl də bura gedək. Əlvi mənə bəstələcək bir... Ay, Allah, gəl ortaya, gəl. Asta yeni kəmər, motor düşər birindən. Amma robot, nənəm robot. Ay, Nik robotum, Nik.
Sağ olsun bizə Kamran. Bax, dəvət edirik belə personajları. Biliriz ki, keçən dəfə də Panda Show idi. Orada adları çıxsın. Panda Show'un yerinə nömrələr eyni olsa, amma adını yazın ora Robotnik. Siz də öz ailəvizin tədbirlərinə bax belə Robotnik'i dəvət edə bilərsiniz ki, gəlsin uşaqlara suallar versin. Bu günlərdə necəsən? Sən necəsən? Mən də yaxşıyam. Baxırsan bizim verilişə. Sən Xəzəri çox istəyirsən, burada Xəzərin loqosu da var. Sinövə vurmuşsan laf. Canımsan mənim, Robotnikim mənim. Xatunu tanıyırsan? Bəli, tanıyıram. Qəşəng oynayır, hə? Bəli, qəşəng oynayır, oxuyur. Özü də qəşəngdir, hə? Elədir ki, var. Sizdə orada belə müğənnilər var yuxarıda? Yox, yox. Bəs necə müğənnilər var, kimi oxşayan? Oranın müğənnisi kim olar səncə robot dünyasının ən popüler müğənnisi? Robota xanım. Sən desən qalmaqal düşəcək. Sən de de, sən nədən qoxursan, mən bir sən necə deyərəm, ad çəkərəm. Xatun, sən bura gəl, birinci bura gəl, xatun. Gəlin burayı. Hə, bura gəl. Ay, robot, sən də qoxdunsa ya. Robot fırlan, başıma dönüm. Gəl, xatun, burada üzlə deyəm. Birə gidiyəm. Deyirəm ki, ay robot, sən də qoxdunsa ya, bəs biz nə inəyək? Biz indi qorxuruq ki, evimizdən, atamızdan, anamızdan qorxuruq. Sən, ay Allah, hələ sən qorxursan belə yüzdən. Mən qorxuram. Gör, qoxma, sonra nə inəyərsən? Mamandan mən qorxuram. Gör, gör, indi sən qoxma, sonra nə inəyərsən ki, hələ qorxursan bu işləri görürsən. Hə, valla, nə inəyim. Robot Nick'ın sənə bəzi sualları var. O suallara çox səmimi cavab verməlisən və ona görə biz necə edəyik? Fırladaq bunları iki pəncərə göstərəyim. Ya belə də yaxşıdır. Ne deyərsinlər yan necə yaraşır, necə yaraşırsın? Axır ki, özümə bir yaraşan kişi tapdım. Robot kişi. Robot kişi. Toxsa vurmaz məni. Maçeli onu. Maçeli pomadan qalsın izində. Vay, pomadası da yoxdur qızım. Pomada, yox, bu şeydir. Da. Ha, bu bahalısından da, hə? Yapışmıyordu. Aa, bu sirli pomada. İz qoymayalım. Bəli, iz qoymayalım. Vay, xanımlar. Deməli, əvvəllər xanımlar öz həyat yoldaşlarının burasında, nə deyirlər bu bura? Varatnik. İzzətin varatnikindən olanda öpüşlərdə satılır iz qarını, təzə pomadalar çıxarılmaq ki, iz bıraxmır. Yəni, bəli, heç bir subutsuz satsın. Yox, qətliyəm, qətliyəm, öpüm sənə. Yox, məni yox, məni öpmüşsən də, bayaq iz qalmır. Nik, ay Nik. Ax, köynə gecəm. Həs, valla. Bir dənə alo denən tamaşaçı var orada. Alo. Yeganə xanım, salam. Salam. Necəsiz Yeganə xanım? Sağ olun, bax, bu yağışlı havada siz ki evinizdə oturmuşsunuz, bizə baxırsınız. Biz necə olarıq? Yaxşı, xatunla bir yerdə dayanmışıq, sizi eşidirik. Çox güzəl. Bilirsiniz, Tolik, belə havada doğrudan da yaxşıdır oturun. Elə pozitiv deyirsiniz, doğrudan da o xatun elə belə görüntünüzə də pozitivdir. Sizin veriş çox baxımlıdır. Elə çox sağ olun. Ay Allah, qurban olaram. Mən, Tolik mənim, olar mən bir dənə söz deyim. Deyin. Mənim böyük qardaşımın ad günüdür. Mən çox istəyərdim ki, onu burdan özüm təbrik edeyim. Edeyim. Siz təbrik edəyəsiniz. Başka. Xatun da Tolik də. Başlısa. Tolik, xatun bir də nədir? Rüfət müəllim. Ola bir mahnı olsun ona. Ola bir. Obruslar eləməyəcəklər. Başlısa. Aydın Sani də təbrik edəyər inşallah. Xanımın adı yanından çıxılır. Buyurun xanım. Buyurun. Yeganə xanım, buyurun. Canıçka, buyurun. Alo. Bəli, mənəm. Tolik, xayiş edirəm. Bir dənə mənim qardaşımı təbrik edin. Adın deyin, adı nədir? Adı Elxan müəllim. Elxan müəllimi təbrik edirik. Neçə yaş tamam olur? 56 yaşı. Yeganə bacısının adından sizi təbrik edirik, Elxan müəllim. Allah sizə can sağlığı. Canınız, bax, bu robot kimi 350 il, 400 il olsun. Hər zaman belə güləriz olasınız. Allah sizə var eləsin. Ad günün mübarək, ad günün mübarək. Nə yaxşı ki doğuldun, nə yaxşı ki var oldun. Ad günün mübarək. Ad günün mübarək, nə yaxşı ki doğdu. Ad günlərimizə xatunu çağırın, ad günü mahnısı oxuyub. Burada da istifadə edir. Elxan müəllimi təbrik edirik, Allah can sağlığı versin. Amin, gəl bura. Ceyhunun da bugün ad gündür, Ceyhun Məmmədov. Salamlayırıq, Ceyhun. Ceyhun, təbrik edirik. Gekuş, privet, təbrik edirik səni. Niko, ay Nik. Sənin xatun xanıma nə suallarım var? Amma baxmalısan ona, bax, sual... Səmimi cavab verməlisən. Verməlisən, rəngi dəyişəcək, olacaq qırmızı, onda biləcəyik ki, sualı səhv vermişik. Rəngi dəyişə bilir də əsəbləşəndə. Yəni, əsəbləşdə buralar qırmızı olsa, biləcəyik ki, qeyri-səmimisən. Ona görə üzbə-üz deyanın, yox, üzbə, ora fırıram. Belə. Yox, ay, sal, kameraları, cəmaat görsün. Birinci sualı ver xatuna.
Rəng dəyişdirsin. Atı, atı, hansını rəngini yaxşı parodiya edəmsən? Ən yaxşı Xumar xanım Qədimovanın. Aha, maladiyyət, düzdür, rəng. Aa, yaşıldır, görürsən, düzdür mü sən? Çürüyü tapasın, arasında da robot. Robotun kışı. Növbəti sualımız. Növbəti sualımız. Prodüserin pənah olmasaydı, mən olsaydım, mənə nə qədər pul verərdin? Sənə, sənin pulu, sənin pulu az verərdim, çünki sənin puldan başın çıxmır. Deyil, qırmızı yanda əsəbləşdik. Nasıl kişi? Artık camatın kişisi diyor. Aa, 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 aa. Onu, o bilsə, o. Yani adam yiyen diyor, onun rasulu çok diyor. Onun rasulu. Doğrudan. Hə, bu cavabı da qaytarsa, mənim cavabı qaytaran prodüsordan vafşi zəhləm gedir. Mən deyən olmalıdır. Vay, vay, tələ, öləsən sən de, bir yabır oldun. So, Nik, başqa nə sualın var xatuna? Başqa olar gəndəmirin. Hə, olarca, yoruldun. Yeah. Birini də verin. Birini... Yox, hələ olmaz. Deyir ki, o dedisə yox, yox, bu da ağır robotlardan. Yox, yaxşı, suallarını söylüyorum. Gə buracan. Bu indi ayaq sürdürsə yorulmayacaq. Robotik ayaq gə yanında deyən burada. Fatma cişindən stat gətirir. Ağır gəzənlərdən deyir bu ayaqlar. Mən təklif edirəm ki, bizim mühafizə xidmətləri hamısı robotlar olsun. Təsəvvürlə orada. Gələndə xoş gəlin ki, fırlan bura. Nə yaxşı olur. Qara azlar. Sabahda çağırarsın sən verişi onu. Robotun bir vardı, onu oxşatdıq. Hörmətli verişlər, səhər verişlərlə əsasən. Heç birimiz çağırmayın, Kamran sizin verişə gəlməyəcək. Yalnız bizdən. Elə bil ki, arxadan... Niyə sponsorlarla danışım? İcazə verin. Sizin sponsorlarınız yoxdur. Sizin sponsorlarınız, o deyil bizim instrumentimiz. Can, ona buyur, əzizim, buyur, hər ən bir yerdən çörəyə çıxın. Hə, mənim də çörəyim buradan çıxın, ona görə icazə verin. Sponsorlardan danışın, verişimizin baş sponsoru Femina Xəz Dəri Qalereyasıdır. Femina 20 ildən artıdır ki, Azərbaycanda fəaliyyət göstərir və hər il Avropa Asiya ölkələrində keçirilən sərgilərdən ekskluziv mallar gətirilir və xanımlarımızın ixtiyarına verilir. Bəylərimiz üçün də Feminanın birinci mərtəbəsində çox gözəl xəz və dəri geyimləri var ki, onlar da bir yerdə gedib həm özlərinə, həm xanımlarına, həm də evlatlarına da istənilən xəzi ala bilərlər. İndidən biləsiniz ki, 2020 İkinci ilin modelləri var və endirimlər də təbii ki, yeni il qarşısı, yeni il qabağı var. 050-338-38-012-511-69-57 nömrəsində zəng vurub məlumat ala bilərsiniz. Verişimizin xüsusi sponsoru hardakı ailəvi restorandır. Bax, orada bizim robot Niki də görə bilərsiniz, istəsiniz az günlərimizdə. 31-i günü. Möhtəşəm şov proqram var, biləsiniz. Saat 12-də Şəbnəm Tozlu 2020-ci ildə sizinlə bir yerdə qarşılayacaq 2020-ci ili və orada möhtəşəm şov proqramda müğənnilərimiz var. İndidən masalara rezerv verin və hər gün axşam Sevda Sənəliyeva, Nurlan Təhməzli, Aynur Dadaşova, Aygün Şükürova, Əhməd Mustafayev, Ramil Nabran, Elnar Xəlilov, bir sözün bir çox müğənnilər şov proqramı sizin çıxışı ilə ümumi zalımızda siz 10, 20, hətta 50 nəfərliyi də banket edə bilərsiniz və ya bu zalımızı bağlatır. Burada toy, nişan, xınayaqdı və korporativ məclislər üçün ən mükəmməl yerdir. 055-206-0805, 055-55-80-80 nömrəsində zəng vurun və masaları rezerv edin. Bax belə, növbəti bizim xüsusi sponsorumuz isə VIP Eko'dur, sonsuzluq mərkəzidir. VIP Eko sonsuzluq mərkəzinin rəhbəri Elnura xanım Mustafayevadır. Bilirsiniz ki, 8 ildən artırdır ki, Azərbaycanda fəaliyyət göstərir və 2 ildir VIP Eko sonsuzluq mərkəzinin, nə deyirlər onu, rəhbəridir. Və ən əsası da ki, bu şey var, ən əsası da ki, bilirsiniz ki, mənim uğurlu həkimlərimdəndir. Çünki bir çox ailələr 15 il, 20 il, 32 il, evlat həsrətini yaşayan ailələri öz tibbi bilikləri nəticəsində evlat sahibi olmağa kömək edib. Siz də hiç tərəddüd etmədən biləsiniz ki, bugün yox, bugün 14-dür. Bazar gününəcə son gündür. Bəli? Hə də, bilirəm, bugün 12-dür. Bazar günü, 15-i döyür. Bazar günü son gündür. Elnurə xanım Mustafayevanın yanına gelib konsultasiyadan keçmək pulsuzdur. Zəng vurursa 055-617-2040, 055-636-2040 nömrəsinə və Elnurə xanım Mustafayevanın qəbuluna yazılırsınız. Heç bir təmənna ödəmədən Baku Medical Plaza'nın 6-cı mərtəbəsində yerləşir. Qaracadan sujetimiz var, qoy gəlsin. Əziz xanımlar, qarşıdan yeni il gəlir. Bax, bu bayram süfrəsini bəzəmək üçün Qaracadan hər aldığımız 150 manatlıq məhsula sizə bax, yeni il süfrəsi hədiyyə olunacaq. Hər 150 manatlıq alış-veriş edən şəxs bir ədəd lotereya kuponunun sahibi olacaq. 2020-ci ili bol-bol hədiyələrlə qarşılayacaqsınız.
kanalca paylaşacağımız öyle çok şey var. Nöbeti sponsorumuz da bizim Patron Tumlar'dı. Biliyoruz ki Patron Tumlar'ı 4D teknolojisiyle hazırlanır. Kabuğu duzlanmadan. Lepenin bir başa özünü duzlanmasıyla her şeye giren deniz tuzu tadlı Patron Tumlar'ı bütün marketlerde var. Patron Tumlar'ın kara tumları, ak tumları, temizlenmiş tumları, su harileri. Tadı damağımızdan gitmeyecek. Niye? Çünkü Patron Tumlar'ın kablamada saklama müddeti cemi 3 aydır. Ve tezeliği her zaman üzerinde kalır. Biliyoruz ki tertemizde büyük bir zavodu var Patron Tumlar'ın. Zavoddu, fabriktü. Zavod. Fabrikalar üzü üstüne. Ve düzü biz tertere gitmişti bu yakınlarda ama gidip ora çıkabilmedi. Bu yakınlarda inşallah gideriz. Embavut 57 filialımız Azerbaycan halkının ihtiyarındadır. Biliyorsunuz ki 30'u o başlayın. 30'u yok 20 neçesini Bakı'da önce çalıştırdım. 20'si 57 Azerbaycan'dadır. 20'si Bakı'da da 37'si bölgelerimizdedir. İstenilen növdemeye bilirler. Yatak otağın. Qonaq otağı, uşaq üçün otaq, mətbəx mebelləri, bir sözlə bütün mebellərimizi siz elə Embavudun filiallarından gedib seçə bilərsiniz. Çünki ildə bir 3 dəfə, 2 dəfə Azərbaycana gələn tanınmış, dünyanın tanınmış dizaynerləri sizə yeni modellərdə mebelləri təklif edir. Parçaları antiseptikdir. Niyə? Çünki toz yığmır və uşaqlarda allergiya yaratmır. Və ən əsası Embavudun məhsulları faizsiz kreditlə əldə edə bilərsiniz. Ən yaxşısı 126-ya zəng vurun və bütün ətraflı məlumatları öyrənə bilərsiniz. Dekabrın 25-inə qədər isə Park Bulvara gedib, orada gəzib, yiyib, içib, nə bilim, kafelərdən özlərinə yemək alan, atraksiyonlarda uşaqları kaçelilərdə gəzdirən, özlərinə əyinbaş alan insanlar, qəbizləri, çekləri atmayın. Onları yığın, 50 manat olan çekləri aparırsınız Park Bulvardakı məntəqələrimizə təhvil verirsiniz və daha çox qazandıran alış-veriş lotereyasının iştirakçısı olursunuz. Lotereyamızda uduşda olan 3 ədəd Embavuddan mebel, 5 ədəd Apple iPhone, 10 ədəd velosiped və 1 ədəd Skoda Karoq avtomobili əldə edə biləcəksiniz. Və bilin ki, 2020-ci ilə heç bir pul ödəmədən siz də bu hədiyələrdən birini qazanıb şanslılardan biri ola bilərsiniz. Lalə xanım Lətifova isə gözəl və sağlam ayaqlara sahib olmaq istəyən xanımların ən gözəl yardımcısı olacaq. Çünki bilirsiniz ki, varikoz xəstəlikləri insanların, xanımların ən əsasdakı ayaqlarında problemlər, keyitmələr, üşütmələr yaradır və estetik görünüşü çox pis görünür. Əməliyyatlar narkozsuz, kəsiksiz, ağrısız, xüsusi dərman maddələrinin venaların yeridilməsi ilə varikozdan azad olacaqsınız. Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının 11-ci mərtəbədə yerləşir Lalə xanımın qəbulu. 070-278-85-54 nömrəsində zəng vurmağımız yetərlidir. Məişət texnikası hardan olmalıdır? Evrolüksdan. Evrolüks Almanyanın ən tanınmış brendidir. Çünki dünyada 50 ildir fəaliyyət göstərir və Azərbaycanda 20 ilə yaxındır ki, xanımların ən sevilən dükanları olub. Bugündən yeni kampaniyamıza start veririk. Minimum 100 manat alış-veriş edən müştəri yerindəcə kiçik məişət əşyası qazanacaq. İstənilən mobil telefon, notebook və printer alan müştərilər aksesuar əldə edəcəklər. Üstəlik bütün mallar 18 ayadakı faizsiz kreditlə əldə edə biləcəksiniz. Bundan əlavə yanvarın 10-una dək alış-veriş edən hər bir müştəri dəyərli hədiyələr qazanacaq. Soyducu, paltar yuyan, qab yuyan, televizor alan müştərilər yeni il endirimlərinə əlavə olaraq yolkamızdan özlərinə hədiyə seçəcəklər. Mən gedəcəyim gələn həftə ora yolkadan bir şey seçim, görüm nə olsa udacam, gətirəcəyim bura, tamaşaçımız zəng vursa ona hədiyə verəcəm. 070-254-33-44 012-429-59-74 Merinos xalı isə bizim biliriz ki, ən çox sevdiyimiz xalça dünyasıdır. Evlərimiz üçün cihizlik, hədiyəlik xalçaları Merinos'dan seçin. Merinos xalça dünyasının yeni filialı Yaşıl Bazarının yanında açılıb. Ora gedirsiniz və istənilən seçdiyiniz xalçanı maya dəyərində əldə edə bilərsiniz. Üstəlik bir xalça alana obrisi xalça hədiyə olunacaq. Yəni, məsəl üçün, aldığımız xalça 1000 manatdırsa, ikinci xalça 600, 700, 500-sə o hədiyə olur. Yəni, 1000 manatlı xalça alıb 2000-li hədiyə istəməyin. Yəni, orada qiymət şeyi var. Bunların hamısını 30% ödəməklə 12 aylıq faizsiz kreditlə əldə edə biləcəksiniz. Ödənişlərimiz faizsiz olaraq bir kartla da ödəyin. Merinos xalça dünyasında təşkil olunan yarmarkalarda Türkiyədən gətirilən məhsulları ilə Türkiyə qiymətinə əldə edə biləcəksiniz. 3 ünvanımız var. Sədrək Ticaret Mərkəzi, Xətai rayon Yaşıl Bazarın yanı və Gəncə şəhərində Heydər Əliyev prospekti 71-055-318-2004 nömrəsinə zəng vurun. Günay xanım Əliyeva,
2 gün bundan qabaq verilişimizdə qonaq idi Günay xanım. Biliriz ki, təhsilini və cərrahi təcrübəsini dünyanın ən məşhur universitetlərində keçib və göz həkimi cərrah olaraq Azərbaycanda fəaliyyət göstərir və Amerikanın avtomologlar birliyinin üzvüdür. Hal-hazırda Günay xanımın cərrahi gözlərin ön və arxa qapaqlarında, yox, burada elə şey yazmıyor. Yaş ötdükcə göz qapaqlarında sallanma, şişlər əmələ gəlir. Bu da görmə qabiliyyətimizi zəif etdiyinə görə Günay xanım cərrahi yolla göz qapaqlarının əvvəlki formasını bərpa edir. Kataraktadan ən son metodla əməliyyat 7 saniyə içində və Amerika istehsalı olan linza cəmi cümlə 900 manat eynəkdən azad olma və 100% görməyə qovuşmaq cəmi 1000 manat təşkil edir. Dekabr ayı boyunca hər şey daxil verilişdə müraciət edənlər üçün müayinə 50 manat yox, 30 manatdır. 012-541-1900, 050-850-85-00. Növbəti sponsorumuz isə bizim Xətai Estetik Klinikasıdır. Biliriz ki, Sami tərəfindən icra olunan bütün əməliyyatlar şişkisiz və göyərtisiz olur. Çünki bu əməliyyatlarda çəkicdən istifadə olunmur. Etdiyimiz bütün əməliyyatlar da ki, keyfiyyətlidir. 050-245-85-60 nömrəsində zəng vurmağımız yetərlidir. Çox sağ olsun bütün sponsorlarımız. Nə qədər vaxtımız qalıb? Reklama çıxaq. Onda gəl ayın 28 dekabr tək cənə. Fərda Xudavirdin stand-up-ı olacaq Heydər Əliyev adına sarayda. Reklamlara baxaq. Yeni il qabağı boşsuz. Axşam tərəfi. Bir nömrəli sarayda. Vaxt eləyin, gülüşək. Tək cənə, qulluğunuzdayım. 28 dekabr saat 19'da Heydər Əliyev sarayında fərqli yumor. Bir dənə gözləri bizə vurulmuşam. Milli stand-up. Məlumə baxanda bilirsən ki, bu ömrü boyu şampuna su töküb çalxalamıyor. Bolluca gülüş. Bəyiniz biraz tələsik davrana makyajdan zəhərlənib öləcək. Yeni ilə pozitiv girək. Fərda Aminin təqdimatında ilin son möhtəşəm tək çənə adlı stand-up şovusuna tələsin. Biletləri şəhərin kassalarından, onlayn olaraq isə iTicket.az saytından əldə edə bilərsiniz. Məndə sığar iki cəhan, mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm, çar ilə pəncüşeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyana sığmazam. Ayrı tapından ey həbib, ah nidən, nidən, nidən. Başıma gəldi ol təbib, ah nidən, nidən, nidən. Səndən olalı ayrı mən, alımı gör şikəstəyəm. Qürbətə düşmüşəm qərib, ah nidən, nidən, nidən. Könlü dilər nəsimi, yar ilə söhbət eyləmək. Leyik cəfa qılır rəqib, ah nidən, nidən, nidən. Gözlərim nuru iki, aləmdə varım hardasan. Bağrımı qan elədin, acı fərarın gəl yetiş. Eylə bir vəslət şərabı, xoş güvarın hardasan. Çün nəsimidir bugün, əyyamı eşqin səlləri. Ey şəkərləb yarışırın, duzigarım hardasan. Ləl ləbin eylə.
sənəm, təşnə diləm vəli mənəm. Olmadı bir qədər nəsib, ah nidəm, nidəm, nidəm. Qönçələrin dayanını, gülüşən içində can ilə. Əzmədərəm çöndəlib, ah nidəm, nidəm, nidəm. Kəllədilər nəsibinin, yar ilə söhbət eyləmək. Leyk cəfa qılır rəqib, ah nidəm, nidəm, nidəm. Düşmüşəm pərvanə tək Yanıram leylü nəhar Ey nur narım hardasan Səndən özgə könlümə Yoxdur vəfalı yar dost Ey cəfasız hüsnü kamil yadgarım Hardasan Şün nəsimidir bugün Əyyam-ı eşlin sərdəri Ey şəkərləb yar şirin Duzigarım hardasan Rasim müəllim Balayeva can sağlığı versin. Biz əslində düşündük ki, Rasim müəllimi dəvət edir efirdə və bir günümüz inşallah gələr və i̇nşallah. Əslində sən də bu haqda danışmağa, oxumaq bilgilərin var. Çünki bu qəzəllər haqqında danışmaq biraz bilgili olmaq lazımdır. Hə. Amma uğurlu olsun klipün, kimlərinizə əziyyəti olubsa xeyirli olsun. Təki gənclərimiz, düzdür, musiqi, sən qəzəli hansı bir musiqinin üzərinə qoymuşsun, düzdür? Dörd qəzəlinin üstündə bəstələnmiş bir kompozisiya belə deyir. Xeyirli olsun, çok inşallah, baxımlı olsun. Nəsib, nəsib. Düzdür, bu görüyallıq var ki, xatun. Nə deməkdir nidəm? Ah nidəm, ah nə idim? Ah nə müdünəm, nidəm, yəni fars dilində, mən sənlə durum indi biraz da fars dilində deyəndə ki, o vaxtı ərəb dilində yazıblar. Lakinə leyk deyirlər, məsəl üçün, o klasik sözlər var. Məsəl üçün, sən hərdən danışırsın. Amma Tolik, bu 4 dəqiqənin içində nə qədər əziyyət olanlar var da, yəni, Təbii ki, mən qeyd elədim. 4 dəqiqəlik şey, bəlkə bir 5 günə, 10 günə bax. Yəni, montajı, işləri, sadə hamısı. Bizim də öz klipimizdə təşəkkürümüzü bildirmək istəyirik. Xatun, kimlərin əziyyəti olubsa? Bəli, təşəkkürümü bildirirəm. Musiqisi Pənah Eldaroğlu, sözləri Sahilə xanıma aiddir. Rejissiyoru da ki, mənim neçə-neçə kliplərimin, yəni rejissiyoru mənim əziz dostum İlham Yaşaroğlu idi. Hə, çox gözəl insan və bizim klipdə özdə Ariya çəkilib. Bu bilirsiniz ki, bəli, ən bahalı kamera. Ən bahalı kameradır ki, sağ olsunlar, yəni Azəri Production. Bahalı özünüz olun, kamera ucuz da ola bilər. Biz də bahalıyıq, biz də bahalıyıq. Sənin qiymətin yox, Alex'dir, Malex'dir, Şalex'dir. Amma yox, o bilirsiniz necə? Telefondan çək, amma çək. Bəli. Yox, amma yox, onun fərqləri var da. Bu gün nədənsə, bax, çox gözəl duet oxudunuz, bax, çox gözəl iş gətirdi. Amma mən 100% biləyim ki, bu trendə düşməyəcək də. Amma belə baxanda insanlar bunu izləyəcək. Siz bunu eləyəndə trend fikirləşdiniz? Yox, biz trendi fikirləşmədik. Mən bir daha söz deyim, bax,
Aygün xanımın sənə ehtiyacın var da. Bəli. Məsəl üçün onu götürsək çox səsküyə səbəb oldu. Gözəl bir mahnı. Bəli. Və tanındı da, sevildi də, amma nə trendə düşdü, nə də ki hədə mən deyəm, onun üçün eləmədiniz ki, bunu ki, ay aman trendə düşsün. Yox, heç onun üçün eləmədik də. Məncə onu eləyənlər də ki, Allah onların da işlərini avand eləsin. Trend də, yəni ki, trendə işləmirik biz. Sən Pənaha bax, orada belə bir eləyir. Sən bir xatunu idarə də eləyirsən. Xatun bayaq başqa şeydir. Nə sən xatun, o demirsin, sən deyəsən ki, mən trendmeni hərləmirəm də, yəni bax. Bizim trendə ehtiyacımız yoxdur. Hə, o dediyini deyirsən. Bəli, sonra, sonra nə istəyirsən, atam, nə istəyirsən? Sonra nə istəyirsən, dinə, ürəyinə nə keçir, dinə? Atam, sənə qurban olun. Yaxşı, doğrudan o, o sənə ilhamlandırır, davaya sənə salır, deyir, çıx davaya ilə. Yo, yo, heç vaxt, o başqa prodüsorlardan fərqli olaraq heç vaxt elə şeylər demir. Həmişə də istəyir mənim münasibətim gözəl olsun. Davadan o Mirni oğlandı. Sülpərvər. Sülpərvərdir. Bəli, sülpərvərdir. Xatunun Instagram hesabına Pənah öz telefonunu da daxil ola bilir. Hələ ki, telefonla. Bir də görürsünüz, işdə oturur, görür orada şərh, xatunun şərhi var. Pis şərh görür, var. Görürsən, nəsə bir şərh var, tez götür, özü silir şərh. Bəli, mən... Hayalı, xatun görməsin. Bu Instagram əslində... kodum, yəni onda da var, ona görə o arada... Ay, robotnik də sənin nömrəvi istəyir, nömrəvi vermədim, bir Instagrama yazsın. Robotnik, bax, sənin xəsiyyətin ağırdır. Alarsan Pənahdan, Pənah benim, bu evdə bir dənə kişi olar, daha iki dənə kişi, bu nədir mühit? Pənah prodüserdir, gelib toylarında izlanmışdır. Efirdən sonra xatunu götürüb gedirsən. İcazə ver, paltarlarını paltarlarını yıxsın sonra da bir dəfə ara gəlsin. Səmimi verilişinə söz verilmişəm. Hə, bizə çəkiləcək. İcazə verirsən. Yoldaş xatunun həyat yoldaşı. İcazə verirsiniz? Özü də gələr, sevir elə. Ay, toya da gedər səndən qabaq çıxar ki, xatun gəlir. Durun ayağa, yolu boşaldın. Gəl bura görün. Baş üstə. Amma Allah olmayanlara belə bir robot qismət eləsin. Valla, çox yaxşı robot. Amin, ay Allah, amin. Gəl bura görün, gəl sən də. Sən ortada deyər. Rüfət, Rüfət. Nə qədər güldü ya, maşallah. Görsün ki, səmimi deyir. Sən Rüfətə sualın vardı bayaq, o sualı ver. Ay can. Vay, şov biznesdə səncə neçə nəfər kişi, xatun diqqət ruh ərində olsun. Deyir ki, Rüfətə sual verir ki, səncə şov biznesdə neçə kişi saçına rəng qoyur? Rüfət deməlidir 3, 5, 20, 50, nə bilim, indi Rüfət, səmimi cavab ver. Səmimi ürəyimdən gələn bir cavab var, onu da bəyənməyəcəksiniz. Yəni, kim nə eləyir, özü üçün eləyir, mən onun farkında deyiləm. O, özünə cavab deyir. Rüfət, biz sənə necədir, istəmir də kiminəsə arası deysin. O da ola bilər. Görürsən, göz, aa, yaşıl yandı ki, yəni səni dəstəkləyir. Kişiliyi həmrə eləmiz də, ikisiniz bilir. İndi Rüfət, buradan seç görüyü, burada nə inəyəcək? Yadın açdı, birinci hansıydı? Birinci buranı qarışdır. Nə istəyirsən, buradan bir dənə seç. Mən inanıram, tam səmin sənə. Yox, mənə inanmaq lazım deyil, mən özüm bilmirəm orada nə var. Kim bizim qutarıb, durub, sizin üçün sual yazacaq, durub, bir yoxlayacaq. Bildim də yaxşı, istəmirəm, yoxlayayım. Seç birini. Buyur, nə istəsən seç. Sən qarışdırmadın, qarışdırdın, qarışdırmadın, seçirəm olsun. Seç, atam, seç. Vay. Yaxşı adam çıxdı. Xatirə İslam. Yo, mən bunu dəyişəcəyəm. Onlar dostuna yazsa inciməyəcək ondan. İcazə verin də mən layihə rəhbər olduğuma görə səlahiyyətim. Xatirə İslamı salamlayıram. Yo, yo, buna bilirəm ki, nə oldu yazacaqsa inciməyəcək. Xatirə İslam yanında Vasif Məhrəmli yada düşür. Vasif Məhrəmli salamlayırıq. Xoş, sən söz atırdın ona. Yo, yəni Xatirə İslam. Yəni bugün benim Vasif Məhrəmli xatirəyə görə gündəmdədir. Yox, yəni ikisi bir duetdir. Onlar duet ortağıdır da. A, sən incimirsən xatirədən. Yo, mən istəmirəm xatirəyə yazsın. Çünki şey çıxmayacaq, başqasını götür. Yox. Baş üstə, toy. Mən bilirəm ki, o dostu da onun nə yazsa qəbul edəcək. Mən gəmiçinə heç vaxt olmalıdı, qan. Gəmiçindən heç vaxt gəmidə dava eləməmiş. Robotun yağını tökülməlidir, qanı qırmızı qan. Verin. Ya Allah. Ya Allah. Aa, əla. Burada Moskvaya promo, Rəqsanə. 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 Yaxşıdır bu. Əla, ürəyimcə oldu. İndi görüm nə yazacaqsın. Salamlar. Dörd dənə burada sualdır. Nəsə yazmalısın. Götür, ürəyin hansı istəyir. Valla bilmirəm, bura qoyuram. Vallah mən bilmirəm hansıdır. Ürəyin nə istəyir, götür. Götürdüm. Hə, aç. Yaxşı sağın özüm. Çox sövqlüsən, geyimlərinə... Sövqlü yoxu, çox sövqsüzsən. Hə. Geyimlərinə fikir ver. Yalandan brend geyim geyinirəm demə. Rüfətin telefonu studiyaya gəlsin. Yox, niyə gəlməsin, ehtiyac yoxdur. Niyə? Cəza eləyirsən? Mən cəza çəkməyə hazıram. Aa, cəza, ay xatun. Cəza eləyir, yazmır bunu. Öylədir də. Az, bu nə taz? Bu nə iş, Rob?
Əgər robot qızlar var ha, orada indi xanım da robotlar olurdu. Orada növbəti bəyənsələr deyir ki, o da közü atan adamdır. Doğrudandır. Deyir, Cəksaniyə bunu yazmalı. Mənə gəlir, bu dayı da maraqlı olacaq. Bu dayı maraqlı olacaq. Onda hazırlayın bizim orada. Ay Allah, bir dənə ürəyimdən keçən şey çıxdı. Nə keçir, onu eləyim. Bilmirəm, yox eləmə, yox. Tələb et deyəndə. Allah haqqı bilmirəm. Yox, ey məndən əl çək. Sən mənə cavab. Yox, axşam xingal verirsin, içində zəhər satır, gəl söyləyəm. Özün seç, sən Allah. Yox, yox, mənlik deyil. Yaxşı. Hatun, cəza elədir Rəqsaniyə görə. Vay, vay, vay. Vay, Hatun, İsa. Ki, səsiskanı xardalla bir yerdə yeməlidir. Xahiş eləmək, son bu söz xalal olsun. Yox, halaldır. Bizdə haram eşşə olmur. Yox, bildim. Bizdə... Mən də yiyərdim. Çiğ səsi, xardal, lac qarnına burada. Hə, yiyərdim. Gətirin bura səsikaları. Sən dəyişdir bunda. Yox, yox, yaxşıdır. Yaxşıdır, yox. Əladır, səsika yiyir də, atam. Yox, xardalla, yiyin, xardalla. Birdən ürəyən, yəni şeyinlə, nə qarçı gəlin bura. Hə, nə olsun? Baş üstü yiyin. Toyun var axşam. Problem yox. Bunu açın da bir üstünü, açın da. Səsiz yandı ya. Atam. Məncə onu yazgı ilə atam. Yaz onu Rəqsaniyə. Bunu hara qoyayım? Başı tök ətəyindən yaz. Adamın Allahı var. Oxşamadı da mənə. Oxşamadı mənə. Rəqsana brend giyinib. Bu yaxınlarda Moskvada bir yerə ziyafət edib. Brend giymişdi mən. Ha, o dəhşət brend giyinəndi. Doğrudan brend giyinəndə. Bunu ya bilən qoyum da bura. Yəni səs. İfət Axundov hələ kim? 5 dənə. Bunları buxardala batırıb, su, yox, yox, ona verməyə yeri yoxdur. Qabığın soyursa, yox, ona heç birə təklif eləməyə lazım deyil. Biz, yox, Hatun, sən, Hatun. Hatun gəlsin. Başlayın, bismillah eləyin. Başlasın, Rüfət yesin. Amma Rüfət yenəcən, biz Hatundan bir dənə ifa alaq, ifa eləyəncə yesin. Verin Hatunun ifasını gəlsin. Yuxudan duranlara. Ladies and gentlemen, please welcome Hatun. Mənim üçün belə gözəldir
aşığım gözlerine vuruldum sözlerine, aşığım gözlerine vuruldum sözlerine, özüm özüne kurban gözlerim gözlerine. Edalı yar, miskinli yar, onu bırak bana gel olur mu yar? İki sevda çekenlerin cezası var, onu bırak bana gel olur mu yar? İki sevda çekenlerin sevda çekenlerin cezası var. Ladies and gentlemen, Hatun. Laf dahi her şey dahiliymiş ki bunda. Oynuyor, okuyor. Gel buraya görürüm, ara gidersen. Doğrudan çok, çok bir istedadır. Uzayıp sözensiz kalabilmir. Bak sen giden de Uzayıp bak. Toylara, ad günlerine, bütün tedbirlere ikimiz bir yerde gedirik. Ha, bundan iki tane yok da, ha, bir tane de Bakı'da da, ha, bu da sizlerdir. Bir tane de. Bir tane de. İki tane olsaydı Fikat'ın, ama akran kimi gelerdiler yandı. Ayda. Sen toya giren de böyle böyle girerdiler. Maraqlı oları. Doğru da maraqlı olar. İki tane necə təşkil eləmiyorlar? Heç de bir toyumun pulunu ver onlara. Sənə təşkil etsin, gətirsin. Ya da gib pənahı dəyişək robotla. Pənahı göndürək Kitaya. Ama elə bir ki... Pənahı orada doğrasınlar qəşəyə. Bozbaş, küftə bozbaş. Xoşlayın olaraq, ətdim ətdi şeyləri. Pənahdan bir dənə orada... Ay Allah! Ay Allah! Hatta robotun bir sualı var sənə. Qorxuram onu versin, ondan küsər səni. Bəlkə verməsin. Bir versin. Bax, özündür ha. Mən bilirəm ki, bir dən inciyərsən ha. Səncə versin, verməsin? Versin də görün. Verin, onda mən biraz qalaq edirəm. Onda, yox, ürəkli ol. Nə bilim, xatun, xatun o qədər... Sevirdin məni. Onda vermə, verməsin. Verməsin məncə. Qanım qaraldacaq. Məncə, bildirir şey nə olacaq? Elə hiss elədim. Robot hissiyatın oyandı, qohum əqrəbə övrəyə qədərəsində. Hə, ona görə eləmə ki, yox, qanı qaralacaq, verməsin sualsın. Yox, verməsin. Hə, verin, gid oturun. Hə, başqa sual ver, ürəyin nə istəyir ondan verin. O tərəfdə nə göndərilir yuxarıdan? Ay, can. Bundan sonra sər göstərib çoğulmayacaqsan. Niyə? Mən yaradım çünki. Ay, Allah! Az başı, az bunu qiriyyətinə, robot qiriyyətinə qurban olur Fənaq. Bu Fənaqda qiriyyətdə oldu ki, bu son gündən buraxdan. Nə olur Fənaqa? Fənaq vurmur da Fənaq. Ay Allah. Ay yavaş gir, yavaş gir. Ay Allah, bəzi, bəzi əməliyyat edən müqəmmələr çıxırdı. Ay Allah, sənə qurban. Bugün ad günlər təbii ki, bak gedin bunun yanına. Düzdür, bu da bizim başımıza bəladır. Bugün bizim, indi Cahan yoxdur burada. Bugün bizim Nurlanın ad gündür. Təbrik edir sən Nurlan. Neçə yaşın olur? 21 yaşlı olur Nurlan'ı. Bir de orada bir şey ifa edildi Nurlan'cığım. Təbrik edin, böyük olması o gün olsun, toyuva gələk inşallah. Bu günləri Sərxan bəyin 32 yaşı tamam olur. Qızları Nüşabə xanım və Mehriban xanım təbrik edin. Biz də Sərxan bəyi təbrik edin. Bizim əməkdaşımız, bax orada teaserlar gedir, ha, görürsünüz. Orada yazan bir xanımımız var bizim. Zərimə. Hə, düzdürüm də adını. Zərmənin də bugün ad günüdür. Səni təbrik edirəm inşallah. Ailə ilə bir yerdə xoş firavan günlər keçirdəsən. Hər zaman ilə bizim yanımızda olasan inşallah. Allah bütün arzuları versin. Nuranənin 10 yaşı tamam olur və Turalın da ad günüdür bir yerdə. Biz onları da təbrik edirik. Can sağlığı versin Allah taala və ailələri ilə bir yerdə xoş firavan və xoşbəxt həyat keçirsinlər. Bütün ad günü olanları təbrik edirik. Tək ki xalqımızın xoş günləri olsun hər zaman. Biz qısa sponsorlarımıza keçid edirik, sonra qayıdırıq bura. Veriş elə davam edir, ha.
Bir işimizin baş sponsoru Femina'ya teşekkürümü bildirmek isterim ki 20 yıldan artıdır ki Azerbaycan'da faaliyet gösterir. Femina biliriz ki Avrupa ve Asya ülkelerinde her yıl geçirilen sergilerden ekskluzif modelleri getirir ve hanımlarımızın ihtiyarına verir. İndiden bilirsiniz ki 2020. yılın modelleri artık Femina'da sizin yolunuzu gözleyir. Beylerimiz için de Femina'da istenilen növ, ölçüde ve renkte xəz ve dəri giyimleri var ki siz de gelip orada hem özünüz için hem de ailemiz için güzel giyimler, xəz ve dəri giyimleri alabilirsiniz. Bir işimizin xüsusi sponsoru olan Kratos'a teşekkürümü bildiririm ki Kratos Bakı'da açılan restoranlar arasında en sevilen bir mekandır. Çünkü Bakı'ya gelen turistlerin ve Bakı sakinleri her akşam orada olurlar. Çünkü güzel show program var. Estradamızın tanınmış simaları orada çıkış edilir. Azerbaycan ve Avrupa mətbəxtinin en ləziz yemeklerini peşekar açmazlar hazırlayır. Mükemmel akustika, dizayn ve en esasındaki yatta kalan günlerimizi keşirtmek için en güzel mekandır. 055-206-0805 050-555-8080 nömrəsinə zəng vurmağımız yeterlidir. Növbəti xüsusi sponsorumuz isə VIP Eko'dur. Elnur xanım Mustafayeva 8 ildən artıqdır ki VIP Eko'nun rəhbəridir. Ən uğurlu həkimlərdən biridir ki 32 il 52 yaşında bir xanımı ilk öncə Allahın sonra da öz bilirlər nəticəsində evlat sahibi elədi. Siz də peşəkarlara müraciət edin. Onlardan da biri Elnur xanım Mustafayevadır. 055-617-2040 xoşbəxt gələcək üçün sonsuzluğa son qoyaq. Əziz xanımlar, qarşıdan yeni il gəlir. Bax, o bayram süfrəsini bəzəmək üçün Qaracılın hər aldığımız 150 manatlıq məhsula sizə bax yeni il süfrəsi hədiyyə olunacaq. Hər 150 manatlıq alış-veriş edən şəxs bir ədəd lotereya kuponunun sahibi olacaq. 2020-ci ili bol-bol hədiyyələrlə qarşılayacaqsınız. Qaraca, paylaşacağımız elə çox şey var. Patron tumlara təşəkkürümü bildirmək istəyirəm ki, patron tumlar 4D texnologiyası ilə hazırlanır qabığı duzlanmadan. Ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzlu dadlı patron tumları bütün marketlərdə var və patron tumlarının dadından niyə doymursunuz? Çünki başqa tumlardan fərqli olaraq qablamada saxlama müddəti cəmi 3 aydır. Patron tumlarının bir çox çeşidləri və suxariləri ağzınızın dadını hər zaman dəyişəcək. Ona görə bütün marketlərdən də ala bilərsiniz. Embabutlu isə Azərbaycanın ən böyük mebel şəbəkəsinə adı daxildir və mən həmişə 55 filial deyirdim. Biləsiniz ki, 57 filialımız var, 2 filialımız da açıldı və çatdırılma, quraşdırılma var. Əsas da ki, o da 126-ya zəng vururum. Sizə bütün məlumatları deyəcəyik və mağazalarımızda 57 mağazanın 57-sində də faizsiz kredit kampaniyamız davam edir. Bütün cehizi alın, hesablayın, məsəl üçün bir yerdə 3-4 min edir. Onu böləcəyik və faizsiz kreditlə hissə-hissə toydan sonra da ödəməyə başlayacağız. Növbəti sponsorumuz Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami Sami tərəfindən icra olunur. Klinikada rinoplastik əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicilər istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61 mobil telefonu 050-245-85-60. Park Boulevard'da isə həm gedib gəzəcəksiniz, həm alış-veriş edəcəksiniz, həm də 50 manatlıq alış-veriş etdiyinizdə, yəni onu bir günə, iki günə, üç günə yığdığınızda, sentyabrın 15-dən dekabrın 25-inə qədər daha çox qazandıran alış-veriş lotereyasının siz də iştirakçısı olacaqsınız. Uduşda Mbabut'dan 3 ədəd mebel dəsti, 5 ədəd Apple iPhone telefonu, 10 ədəd velosiped və Skoda Karoq avtomobili var. Siz də gedin, laf hissə-hissə oradan nə bilim, yemək alın, nə salın, 50 manatlıq yığın, gedin verin orada bizim şöbələrimiz var. Orada lotereyada siz də şanslı qaliblərdən olun. Lalə xanım Lətifova Azərbaycanda ən öndə gedən varikoz xəstələri üzrə uzmandır və Lalə xanım varikoz xəstələrinin müalicəsini müasir texnologiya ilə həyata keçirir. Narkozsuz, kəsiksiz, ağrısız, xüsusi dərman maddələrinin venalara yerilməsi ilə varikozdan azad olur. Tibbi Universitetin Tədris Cərrahiyyə Klinikasında 11-ci mərtəbəsindədir Lalə xanım Lətifovanın qəbulu 070-278-85-54. Azərbaycanda bilirsiniz ki, uzun illərdir xalça sektorunda olan Merinos xalça dünyada çox tanınmışdır. Merinos xalça dünyasının yaşıl bazarının yanında yeni mağazası açılır və yeni kampaniya start verilir. Seçdiyiniz xalçanı maya dəyərinə əldə edə bilərsiniz. Üstəlik bir xalça alana biri hədiyyə. Köynə xalçanı gətirin yerinə endirimli xalça qazanın. Ünvan Sədərək Ticarət Mərkəzi, Merinos Fabrika Satış Mərkəzi, Bakıda Xətai Prospekti, yəni Yaşıl Bazarından bir az qabağa gedirsiniz, 128
8 tarafı. Hele orada yerleşir binanın altında. Günay Hanım bilirsiniz ki bizim yeni sponsorlarımızda da ama sponsordan çok bizim halkımıza hizmet eden çok bilili göz həkimidir. Təhsilini ve cerrahi təcrübəsi dünyanın en meşhur universitetlerində keçmiş göz həkimi cerrah Günay Hanım. Yaş ötdükçe göz kapaklarının sallanma ve şişler əmələ gəlir. Günay Əliyeva cerrahi yolla göz kapaklarının evvelki formasını bərpa edəcək. Bununla beraber kataraktadan, eynəkdən azad olmaq istəyirsinizsə, mütləqdəki peşəkar göz həkimi olan Günay Hanım Əliyevaya müraciət edə bilərsiniz. Dekabr ayının boyunca her şey daxil verilişinə adı ilə gedənlərə müayinə 50 manat yox, 30 manatdır. 012-541-1900. Yeni il münasibətiyle yanvarın 10'una dek alışverişin her bir məşət değerli, alışverişin her bir kez məşət eşyalarının hediyeler olacak. Hatta orada bizim yeni il yolkamız var ki, gidebilirsiniz o yeni il yolkasından hansı bir hediyeni özünüz seçirsiniz ve onu size hediye verirler. Minimum 100 manatlık alışveriş eden müşterilere yerindece kişilik məşət eşyası kazanacak. İstenilen mobil telefon, notebook ve printer alan müşteriler aksesuar da elde edecektir. Üstelik bütün mallar 18 aylık faizsiz kreditle harda. Evrolux'da 070-254-33-44. Çox sağ olsun sponsorlarımız ki vardılar. Mən sinem robotumuzun yanına yaxınlaşım. Orca İtahi burada yoruldu. Onu yola salın belə yavaş yavaş. Xatunu gözləyəcəksən də bayırda. Gözlə həmən. Xatunu aparacaq. Siz də əgər şad günlərimizdə var. Bizim robot Nick'imizi görmək istəyirsinizsə ekranlarda olan... Sevgilim. Görüşeceksiniz de. Robot Nika 070-833-50-01 nömrəsində zəng vurur ve sifariş eləyir. Sağ ol. Gələn həftə səni gözləyirəm. Yaxşı? Xatun desə gəlmə ona qulaq asma. Ya. Evdə kişinin sözü keçər. Sağ ol, gəl, sağ ol. Düz 3 gün qalıb bu ayın 15-i Sankt-Peterburq şəhərində doğuş sevənlər. Türkiyənin tanınmış ifaçısı Doğuş, Türkiyə Sankt-Peterburqda min bir gecə, Tisiç adından hoş, restoranında sizin qarşınızda canlı ifalarıyla sevilən ifalarını ifa edəcək və Xoşqədəm xanım öz də orada olacaq. Siz də əgər Xoşqədəm xanımı görmək istəyirsiniz ya Doğuşun ifalarına görə, gedin min bir gecə restoranında həm gözəl yeni il qabağı əylənin, həm də Doğuşun gözəl ifalarını da eşidə bilərsiniz. Salamlar olsun. Bu yaxınlarda gəlirsiniz. Bu yaxınlardan geldim, çox gözəl bir... Məclisdəydik, toydaydıq. Buradan salamlar olsun Kemali xanıma. Sonra mən də Elçin müəllim var bizim dostumuz oradan. Qardaşı da Seymur, onları salamlayıram. Burada pizzada yaşayırlar. İsa, sənə bir sual verin, bu suala cavab ver. Bugün Xatun da, Aydın Sani də, Rüfət də görüb. Bugün Instagramda popüler olan və efirlərə çıxa bilməyən müğənnilər var ki, onlar dəvət olunmur. Onların, sən özün bilsən ki, bura müğənnilər var, gəli pul da verib, yəni burada vardı elə bir şey paket almaq. Paketdə almaq istəyib, manısı uyğun olmayıb, efirə bıraxmamışıq. Niyə onlar çıxırlar Instagramda belə müsahibələr verir ki, heç biz efirlərə gedmirik, efirlər belədir, belədir. Səncə nədəndir bu? Yox, səncə nədəndir deyəndə o çıxıb nə deməlidir? Deməlidir ki, mən efirə çıxmaq istəyirəm, hətta mahnımı səsləndirmək üçün pul da verirəm, məni qəbul eləmirlər. Yəni, bunu deyə bilməz. Yəni, o onu desə, ona münasibət daha pis olacaq. Yəni, görsən nə gündə mahnı oxumursan ki, həqiqətən də zövqləri körülürsən ki, televiziya kanal olaraq sənin mahnımı qəbul etmirlər. Bax, sənin verişinə Aytaş Vidadi qızı müğənnilərə ismarıc atdı da. Ördək sifətlər adlandırdı. Bəli? Ördək sifətlər. Ördək sifətlər. Amma bu günləri mən xatun kimi, indi xatun burada olduğuna görə demirəm, çox az müğənnilər var ki, barmaqla sayısı çıxır düppədüz üzünə, ünvana deyil. Yəni ki, belə gedmir də, belə gedir. Niyə bugün atmacalı sözlər atmaqla gündəmə manjetə gəlirlər? Bax, Aydın Sani bugün bu klipi çəkdirdi, bu Instagramda o boyda maraq olmayacaqdır, iki səhifələr paylaşsın. Rüfətlə xatunun indi klipi, indi xatuna görə həfsə. Aydın amma sakit, Aydın durbanmaya zəng vurmayacaq. Amma Aydın çıxıb bugün desə ki, mən nömrə bir əmmi yıxanadırsan, hamısı bunu yazacaq. İnsanların xarakterləri fərqlidir. Məsələn, xatun daha meydangir xanımda, yəni ki, rahatlıqla qalmaqala da qoşula bilər, mübarizə də eləyə bilər. Çox rahatlıqla. Hüququnu müdafiə də eləyə bilər, öz hüquqlarını. Elə də insan var ki, sadəcə ümumi danışır ki, qalmaqala girməsin. Çünki bilir ki, o qalmaqala qoşulsa, dildən pərqar deyildir, yəni meydangir deyil bu insan. Yəni onun üstünə gələn kimi o geri çəkiləcək. Məsələn, axı örtülü bazar dostluğu pozar. Nə vaxtacaq örtülü söhbət edir? Kimdir şovbizdə ördək sifətli müğənnilər? O kifayət qədər orada onların düsturunu açıqlayır. Dəfələrlə ya deyir, burnu əməliyyat elətdirən, yanaqlarını nə bilim, nə inəyən. Hamı əməliyyat elətdirir, burnu bu nə deməkdir? Yəni
dəfələrlə o axır vurğulayırıq. Bəncə o söz deyil. Yox, yəni bir neçə dəfə deyir özünü. Əslində də oradan da mən orada şərhləri oxudum. Yəni maraqlıdırsa Instagramda gec şərhləri oxu. Yəni böyük əksəriyyət hamı Aytacın fikri ilə razılaşdı orada. Düzdür, Aytacın özünə də orada yazdılar ki, sən özün 2 kilo olursan, artıq çəkdən əziyyət çəkirsən. Bunu yazanlar da oldu. Amma yəni çox böyük şərh yazanlar əksəriyyət Aytacın fikri ilə xatunu dəstəkləyirlər. Bəli, bəli. Bəli. Biz sizə bu günlərə hər birinizə təşəkkür bildirəm. Aydın, tək ki sənin oxuduğun bu bab səviyyəli mahnılarla xatunun da rüfətində və bir çox bura gələn müğənnilərin də oxuduğu səviyyəli mahnılar ilə səviyyəli insanların və səviyyəli gənclərimizin gözündə yüksəkdə olsunlar və qəlblərdə illərlə yaşasın. İsa da sağ olsun, dostum olmağına baxmayaraq deyirəm, çox obyektivdir bəzi şeylərdə, haqqına haqqın ayağına vermir. Mən əsas jurnalist oldu ki, jurnalist özünü satmasın. Yəni, dostluqda ola bilər küsünə, peşəsini satmasın. İnşallah gələn həftə görüşəcəyi, Allah sizi qorusun. Bir daha cümləmiz mübarək olsun. Sağ olun, inşallah görüşəcəyi. Sağ olun. Əziz dostlar, hər şey daxil verilişini izləyə bilməmişsiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.